Fuat tanımış oğlandı. Üzünü göstermeyi istemir. Başladık. Paragraf 35, yəni 18-ci əsrin əvvəllərində Səfəvi dövlətinin vəziyyəti. Aysun bizə deyəcək, Aysun biz demişdik ki, Səfəvilər dövləti. Deməli 1501-ci ildə əsası qoyulur. İlk hökmdarı İlk hökmdarı Şah 1. İsmail idi. Sonra 501-ci hökmdarı. ildə Təbrizə gəlib orada özün şah edib Beylikə dövlətinə əsas qoymuşdu. Əla. Bəs son hökmdarı? Son hökmdarı bir dəqiqə. İkinci Abbas. Lap balacı bala. Üçüncü Abbas. Şah üçüncü Abbas sonuncu hökmdardı. Hə. Azərbaycanı vahid şəkildə birləşdirmiş hökmdar. Birinci Abbas. Biraz da fikirləş. 1551-ci ildə Şəki hakimliyinə son qoyub Azərbaycanı vahid şəkildə birləşdirən Səfəvi hökmdarı. 1551-də kim hakimiyyətdə idi? Kim idi? Bax, hamı bildi səndən Təhmasib başqa. hakimiyyətdə idi. Bəli, birinci Təhmasibin dövründə. Bəs yaxşı, Nasbəri, hansı hökmdarlar ümumiyyətlə Osmanlı ilə heç bir müharibə aparmayıb? Səsini aç, Nasbəri. Osmanlı ilə müharibə aparmayanlar Müsa Sultan Hüseyin idi. Deməli, Bir, Osmanlı düzgün. ilə müharibə aparmamışlar. Bir də ikincisi kim idi? İkincisi olaraq Məhəmməd Xudabəndə aparmışdı. İkinci İsmail ola bilər mi? Niyə? İkinci İsmail qısa müddətdə hakimiyyətdə olubdu. Ona görə onu keçmirik. Düz Osmanlı ilə münasibətləri müharibənin aparmasına etiraz edib qarşı çıxmışdı atasının vaxtında. Və ikinci Abbas. Əla, düzdür, ikinci Abbas. İkinci Abbas Şah Süleyman. Hətta 8-ci sinifin Azərbaycan tarixində belə bir mənbə var uşaqlar. Qeyd olunur ki, Osmanlıya qarşı Avropalı elçilər dəfələrlə bunları müharibəyə təhrik etmiş, heç bir cavab ala bilməmişlər, yəni müharibəyə başlamamışlar. Hətta Şah Süleyman isə belə bir cavab deyir ki, mən Osmanlıya İsfahanı belə təhvil verərəm, yəni İsfahan belə artıq qurban verərəm də. Osmanlıya heç bir müharibəyə başlamaram. Niyə İsfahan? Çünki paytaxt həmin vaxt İsfahan idi. Bəli, Fuad. Sultan aparmayın, yoksa aparmayın. Səsən qırıq-qırıq gəri, heç başa düşmədim. Sultan Hüseyin, Şah Sultan Hüseyin. Hə. Osmanlı ilə müharibə aparmayın. Xeyr, aparmayın. Bayaq var, dedin Asbəli. Şah Sultan Hüseyin. Şah Sultan Hüseyin nə idi? Şah Sultan Hüseyinlə biz Sultan Süleymanın nəyə görə ikinci Abbası xüsusi vurğuluyuruq uşaqlar. Bu xüsusi vurğulamağımızın səbəbi ondan ibarətdir ki, Osmanlıya qarşı Avropalı elçilər onları müharibəyə təhrik edib. Şah Sultan Hüseynin də dövründə, bəli, müharibə baş verməyibdir. Şah Sultan Hüseynin dövründə müharibə baş verməyib Osmanlı ilə. Həmin dövrdə artıq bu dövlət daha da zəifləyib. Bircə dəqiqə. Telefonumu Əbülfəzin əlindən gizlədirəm. Sonra cavab verərəm. Keçdik, Nasbəri ilə davam edirik. Nasbəri, Səfəvi dövləti artıq 17-18-ci əsrlərdə zəifləmişdir. Bu zəifləməsinin səbəbləri? Zəifləməsi səbəblər, iki dənə səbəblər var da, bir iqtisadi səbəblər var da, bir iqtisadi səbəblər var da. İqtisadi səbəbi, aslında İpəyin, İpək yolunun əvvəlki əhəmiyyətini itirməsi idi, yəni sığarmalı şəbəkələrinin əsasən sırada tutması idi. İqtisadi səbəblər də onların əsasən dövlətdə qalanan səriştəsiz şəxslərin yola düşməsi idi, əsasən məmurların öz başınalıqları idi, burada rüşvət xorluğun başa getməsi idi, həm də ki, burada ölkədə pul böhranı baş vermişdi və burada Şah Sultan Hüseyin isə pul böhranı aradan qaldırmaq üçün ata-baba yurdunda olan Ərdəbildəki olan o əşyaları ərdəyib pula çevirmişdi, bununla da yatırmağa çalışmışdı və 1702-ci ildə isə bu siyahyalma keçirilmişdi. Əla, doğrudur. Bir daha yadımıza salaq, siyahyalma neçənci illərdə keçirildi? 1699-da 1702-ci ilə qədər. Düzdür. Keçən dərsdə demişdim, görən kimi yadında qalıb. 1899-1702-ci ildə baş verən hadisə. Hə, qəşəng, Fuadla Nazənin yadında qalıb. Buyur, Fuad. Əla. İngiliz müharibəsi. Bur müharibəsi, doğrudur. İngiliz bur. Baxın, o illər sanki bir-birinə bənziyir. Yaxşı, bunları bildik, Nasbəri, qəşəng. Onda Fuad bizə deyəcəkdir, Fuad. Bax, Səfəvi dövlətinin zəifləməsinin bir də xarici səbəbləri var idi. Ha, bu xarici səbəblər nədən ibarət idi?
İpək yolunun əhəmiyyətini itirməsi. Düzdür. Bir də ki, məlum, səfəvlərin rabiçi hazırladığı mallar var idi. Ona yəni ehtiyac yox idi. Niyə? Çünki məlum, Avropada ticarət inkişaf eləmişdi. Avropadan deyirsən gələn manufaktura məhsulları bizim əsasən əldə düzəldilmə, sənətkarların düzəltdiyi məhsullara ehtiyacı azaltmışdı buna görə. Bax, bu xarici səbəb əvvəlki illərdə model suallar içərisində düşmüşdü. Ona görə yadınızda saxlayın ki, qəbula da düşmə ehtimalı var. İki səbəb dedik. Onu sən mənə deyə bilərsənmi? Başqa hansı türk müsəlman dövlətinin zəifləməsində bax bu İpək yolunun artıq qüvvədən düşməsi səbəb olmuşdu. Daha doğrusu İpək yolunun əhəmiyyətini itirməsi həmin dövlətin də iqtisadi cəhətdən zəifləməsinə gətirib çıxarmışdı. Hayda. Görən biz özü oxşar edirdik Səfəvi və bu dövlət İpək yolunun əhəmiyyətini itirdi deyə İqtisadi cəhətdən zəiflədi. Kim deyəcək mənə? Sizi verim ayın. Səfəvlərin 200 ildən çox mübarizə apardığı dövlət. Osmanlı. Bəli, Osmanlı. Osmanlı İpək yolundan yaxşı gömrük qoyub əz ərazisində gömrük rüsumu yüksək məbləğdə qoyur və tacirlərdən yüksək məbləğdə pul tələb edilirdi. Hə, belə olan halda yaxşı da gəlir götürürdü. İpək yolu göz əhəmiyyətini itirdi, oradan gələn gəlirdən məhrum oldu. Elə İpək yolunun əhəmiyyətini itirməsinin də səbəblərindən, böyük coğrafi kəşflərin səbəblərindən biri də Osmanlının tətbiq etdiyi gömrük rüsumu idi. İqtisadi səbəbləri, xarici səbəbləri bildik. Bir də Nazənin bizə deyəcəkdi, siyasi səbəblər, Səfəvi dövlətinin zəifləməsinin siyasi səbəbləri nələr idi? Dövlət idarə etməsində səriştəsiz məmurların mövcud olması, bürokratiya rejiminin gücləndirilməsi, bir də məmur öz başınalığı. Sən bürokratiya rejimini nəyinə yadda saxlayarsan? Bürokratiyanın nə deməkdir? Yəni ki, hərə müstəqil siyasət yeridir. Mərkəzə tabi olan yoxdur. Bir də süründürməçi. Moğol dövlətində biz bunu Cahanşahın dövründə öyrənmişdik. Süründürməçi rejimin mövcud olması. Bürokratiya süründürməçi. İqtisadi səbəbləri digər səbəblərdən necə fərqləndirərsən Nazəni? İqtisadi səbəblər İpək yolunun öz əhəmiyyətini itirməsi, suni suvarma sisteminin artıq inkişafdan qalması, əkin sahələrinin azalması, pul böhranının ölkədə baş verməsi bunlar iqtisadi səbəblərə aiddir. Bir növ nə ilə bağlı səbəblərdir? Maliyyə nə? Maliyyə, pulla bağlı səbəblər. İqtisadi səbəbləri bax beləcə digər səbəblərdən fərqləndirə bilərik. Hamısı maliyyə, pulla bağlı. Suvarma sistemi öz əhəmiyyəti, suvarma sistemi dağıldı, irrigasiya sistemi də deyilir buna. Dağıldı ki, mən artıq taxılımı, məhsulumu suvara bilmirəm, aclıq, səfalət, qıtlıq baş verir. Və yaxud da ki, İpək yolu əhəmiyyətini itirir, oradan gələn gəlirdən, yəni Azərbaycana keçən tacirlər artıq bir daha bura gəlmir, bizə rüsum ödəmir, vergi rüsumu gömrük rüsumu ödəmir, oradan da puldan məhrum olduq. Sonra başqa səbəblər, suni suvarmanın dediyi, xarici ticarət zəiflədi, Azərbaycana məhsul gəlmədi və s. Hamısı dolayısıyla pulla bağlı olan səbəblərdir. Aysun bizə deyəcək, Aysun, biz demişdik, 725-ci ildə, görən kim siyah yalma aparıb Azərbaycanda? 725-ci ildə ikinci təhmə. 725. Min yox, ay, sadəcə 725. Bax, hamı bildi səndən başqa. Dəqiqə. Biraz tez yadına sal, 8-ci əsrdə. Elə bil 8-ci əsrin əvvəllər Azərbaycanda kim hakimiyyətdə idi, kimlər? Hansı ya dilli işğalcı? Xürrəmlər kimlərə qarşı mübarizə aparırdı? Ərəblər. Ərəblər. Onu da Vəfa bizə deyəcək. 725-ci ildə siyah yalma aparanlar? 725 mənim ərəblər idi, əməblər sonrasında yaxındı. Doğrudur. Bəs yaxşı, desəm ki, sən 16-cı əsrin sonlarında Azərbaycanda əhalinin əmlakını, əhalinin sayını siyahı alanlar kimlər olubdu? 16-cı əsrin sonu. 16-cı əsrin sonu. Onların topladığı vergilər haqqında biz xüsusi vergi dəftərlərindən məlumat əldə eləmişik. Osmanlılar mı? Əli, Osmanlılar. Osmanlılar növbəti dəfə Azərbaycanda nə zaman siyah yalma aparıqdı? Biri mənim səfərdə idi. Biraz səsin zəif gəl, səsin ucadan danış. Yapma işimi mənim. Nazərində görüm.
18-ci əsrdə. Bəli, düz 18-ci əsrin əvvəlləri isə lap yaxşı olar. Osmanlı işi qayda qanunla görməyi sevir. Azərbaycanda nə zaman hakimiyyətini qurursa, vergini toplamaq üçün əhalini siyahıya alır, müəyyənləşdirir nə qədər vergi toplayacağım, kim nə qədər vergi ödəyəcək. Hardan bilirik? Naxçıvan dəftərlərindən, hardan bilirik xüsusi vergi dəftərlərindən və s. Siyah yalmanı da dedik. İndi mənə kim deyəcək? Aysel. Aysel, biz o səfəvlərə qarşı etirazlar nə zaman başladı 18-ci əsrin əvvəllərində? 1707-11-ci illərdə. Düz. Bu 1707-18-ci əsrin əvvəllərində niyə əhali üsyana başlayır? Üsyanın baş vermə səbəbləri? Çünki vergilər artılmışdı, ölkədə qılıq var idi, bir də bir feodal zulmü. Üsyan varsa, deməli, böyük bir narazılıq var. Vergi mükəlifiyyətlərinin sayı çoxdur. Hə, bir də, səncə, həmin dövrdə baş verən digər bir təbii fəlakət də üsyanlara səbəb olmuşdu. Quraqlıq. Quraqlığı yaddan çıxarmayaq. Ha, əgər o yaddan çıxırsa, işarə edək. Quraqlıq varsa, deməli, təsərrüfatda əkinçilikdə heç bir məhsul əldə olunmayıbdı. Dövlət də vergi istəyir məndən. Belə olan halda biz etiraz edirik, üsyana sarılırıq. 1707-ci ildə carıların üsyan etməsinin səbəbi? Üsyan etməsinin səbəbi deyilə vergilərin ağırlığı, quraqlığı, feodalizm. Bir əsas səbəbi var idi. Pulla bağlı idi. Quraqlıq idi. Fuad deyəcək. Buyur, Fuad. Quraqlıq. Şirvan bəylərbərliyi müəllim carların şimal sərhədlərini qorumağı müqabilində maaşı verməməsi idi. Dövlətdən elə ki, icazəsiz o maaşı vermirdi. Əla, doğrudur. Bax, gör, carılar şimal sərhədlərimizi qoruyur, Şirvan bəylərbərli də ora maaş verir. Birdən-birə maaş kəsildi. Carılar silahı əl attı və həmin vaxt Aysel öldürülən bəylərbəyi? Həsən Əlxan. Bəli, düzdür. Biz bir dəfən də Şirvan bəylərbəyin adını çəkmişdik, Xosrov. O nə ilə bağlı adını çəkmişdik, qeyd etmişdik? Onu hardan tanıyırıq? Nəsə mübələmişdi, yoxsa? Bax, sən deməsən, yenə Fuad Əlxan. Üsyan yatırmışdı. Yox, üsyan qaldırmam. Xeyr, xeyr, xeyr. Nəsə xarici siyasətlə bağlıdır, bir yadına sal. Terekdəki qalalar söktürmüşdü birbaşa, gedib o hücuma keçib oradakı, özə kimə əmir vermişdi? İkinci Abbas idi, nə tez yadından çıxdı, keçən dəhs sual cavab elədi yaxı biz bunları. İkinci Abbas. Hə, sən bir də mənə desən, cəza versək sənə, desək ki, bax, bu sual cavab verə bilmədiyinə görə. Şirvanın ilk bəylərbəyi, Təhmasibin bura ilk bəylərbəyi təyin elədiyi şəxs. Bəli, Əlqasım Mirzə. Düzəm ki, kitablarımızda Əlqasım Mirzə qeyd olunur, amma əvvəllər başqa İsmaili qeyd edirlər, ənənəvidə. Əlqasım Mirzə üsyan qaldırdı və sonradan bura bəylərbəyi təyin olunan? Həsən Əli xan idi sonra. Yox, hətta Antoni Cenikson da onunla görüşmüşdü. Kim dedin? Nə ustacılı? Ustacı tayfasından idi. Ha, bu qədər ipucu verdim, ay seyir. Abdullah xan ustacılı. Bu oldu Şirvan bəylərbərliyinə bağlı təkrarımız. Nasper, deyə bilərsən mi, Şirvanda baş verən, şimalda baş verən üsyanlar əsasən kim başçılıq edirdi? Burada Hacı David başçılıq edirdi, tamam. Onun əlaltıları, köməkçiləri? Hacı David idi, bir də ki, Qazqumlu Surxay xanlı Əhməd xan idi. Bunlar ittifak edərək, bunlar 1719-cu ildə əsən bura hücum etmişdilər də. Lakin burada Hacı David həbs olunmuşdu, Qazqumlu Surxay xan isə burada qaçmışdı da. Hacı David, üsyan zamanı hansı xarici ölkələrdən belə kömək istəyir? Nə? Hansı xarici ölkələrdən Hacı David kömək istəyir?
Ha, birincisi Rusya'dan istəyir, lakin Rusiya bunu qəbul etmir. Çünki Rusiyanın özün buraya yürüyüş etmək istəyir ona görə. İkinci olaraq da bu Əhmədə Osmanlı hökmdarı 3-cü Əhmədlə orada müttəfiq olur və 3-cü Əhmədə sığınaraq 3-cü Əhməd də bunu Şirvan hakimi təyin etmişdir. Allah doğrudur. Deməli Şirvan ilk Osmanlı tərəfindən təyin olunmuş xanı kim oldu? Hakimi kim oldu? Hacı Davud idi. Hacdab. Ərəblər tərəfindən bura ilk təyin olunan canişin kimdir? Onun için. Bəli, Ərəblər tərəfindən ha, məziyyətlərin ilk nümayəndələrindən sual verirəm. Yenə Fuad, yenə Fuad Əlqasım. İbrahim idi. Xeyr, bax, deməsən Fuad deyəcək. De görüm Fuad. Yezid ibn Məziyyət deyirdim. Bəli düz, Yezid ibn Məziyyət. İlk rəsmi canişini Ərəblər tərəfindən, Osmanlı tərəfindən təyin olunan ilk rəsmi xanı, ilk rəsmi hakimi isə məhz Hacı Davud olmuşdur. Bir de birinci İbrahim var idi. O ise Teymurlara sığınırmıştı. Teymur da bunu iş orada Şirvan hakimi kabul etmişti. Şirvanşahlar rəsmi dövlət kimi, yəni belə deyim də, onun daxili müstəqim saxlamaq şərti ilə hakimiyyətini bəli tanıdı. Evet. Sonra kimimiz qaldı? Nazənin bizə deyəcəkdi. Nazənin, ümumilikdə Hacı Davudun üsyanı neçənci illəri əhatə eləyir? 1719'da başladı. 21'de bitir. Prosto Dərbənd, Bakı, Gəncə şəhərlərinə hücumu uğursuzluqla nəticələnir. Əla. Hə, Hacı Davudun bir səhvi oldu. Hacı Davud üsyan zamanı kimlərə zərər getirdi? Şamaxı əhalisinə zərər yetirdiyinə görə Pyotr da bura yürüş eləmişdi bunu Şamaxıdakı bəhanə kimlərə? eləyərək. Səncə Pyotr bizi fikirləşir Azərbaycanlılar, Azərbaycan türklərini fikirləşir. Xeyr, bunu bəhanə eləyərək yürüş Şamaxıdakı hansı etməmişdi. tacirlərə zərər dəydi? Rus tacirlərinə. Bəli, Rus tacirlərinə. Bax, bunu istifadə edir. Pyotr Azərbaycana hücuma keçir. Axı, Surxay şey, qazın, bu, adı neydi bunun? Hacı Davud. Hacı Davud Pyotr'a müraciət eləmişdi vaxtıyla. Niyə Pyotr Azərbaycana həmin vaxtı hücuma keçmədi və yaxud da ki, Hacı Davuda kömək olmadı? Çünki əgər demişdi ki, bunun hakimiyyətini, bu mənim hakimiyyətini qəbul Nazım. eləsə, özünün müstəqilliyini saxlamaq istəyirdi. Həm də o mənim xeyrimə o dəqiqə uyğun deyildi. O bu gələcəkdə plan hazırlayırdı bura gəlmək üçün. Hə, deməli daxili müstəqilliyini saxlayırdı ona görə. Hacı Davud daxili müstəqilliyini saxlaması onun siyasətini üst üstə düşmürdü buna görə. Doğrudur. Bunları yadda saxladıqsa bir də Nazənin bizə deyəcək nəyi? Nazənin, Hacı Davud'u Şirvan ilk rəsmi xanı təyin edən kim oldu? Hansı Osmanlı sultanı oldu? Üçüncü Əhməd 1703-1730 Lale dövrü adlanır onun dövrü. Qəşəng. O dövrü Osmanlı tarixindən bir daha təkrar edəcək. Sonra Vəfamız bizə deyəcəkdi. Vəfa, biz buradan nələr öyrəndik? Azərbaycan Şah Sultan Hüseynin hakimiyyəti yaratmaz vəziyyətdə. Üsyanlar bir tərəfdən. 1709-cu ildə hücuma keçən kimlər olur? Oy, Vəfa, səsini hiç eşitmirik. Bir dənə gözlə. Mən kameranı bağlayayım. Danış görüm. Biraz ucadan Məlim danış. 1709. Bəli. 1709-cu ildə Afqan tayfaları olur, Qəndahara ələ keçirmiş olur. Yaxşı, 1709-cu ildə Qəndahar, bəs 1722-ci ildə? 1722-də orada da Afqan tayfaları, orada isə İsfahan ələ keçirir, Səfəvi dövlətinin Qəşəng. paytaxtı. İsfahan paytaxt ələ keçirildi. Onda hakimiyyətdən hansı hökmdar ilə əl çəkməyə məcbur oldu? O müəllim şey olacaqdı, Sultan Hüseyin olmayacaq müəllim. Ə, düzdür, əla. Bu Şah Sultan son. Hüseyin artıq hakimiyyətdən Əfqanlara görə, bax ha, burada diqqətli olun. Əfqanların hücumuna görə əl çəkməyə məcbur oldu. Bəs özünü kim hökmdar elan edir? Ondan sonra bunun oğlu ikinci Təhmasib gəlir. 1722-ci ildə. Düzdür. İkinci Təhmasib neçənci illərdə dövlət idarə edib? 22 müəllim 32-ci illərdə. Düzdür. Hansı 22-23. əraziyə qaçaraq özünü orada hökmdar elan etmişdi? İkinci Təhmasib. Bəli. İsfahan şəhəri. Şimal. Sadəcə şimal Şimal. desəm bəs eləyir. Şimal bölgəsinə hücuma Bəli. keçərək, daha doğrusu şimal bölgəsinə qaçaraq özünü Özünü hökmdar elan elədi. 22-32 ən yaxşı rahat hakimiyyət illəri var.
Təhmasibin, ikinci Təhmasibin hakimiyyət illərini bildik. Sonra kimimiz qaldı? Aysel'imizdən davam edək. Aysel, gecə Azərbaycan uğrunda ilk dəfə Rusiya Osmanlı nə zaman mübarizə aparıbdı? İlk dəfə Rusiya Azərbaycan uğrunda nə zaman Osmanlı mübarizə aparıb? 18-ci əsrin əvvəllərində. Düzdür, 18-ci əsrin əvvəllərində. Burada desək ki, sənə əvvəlcə keçək müqavilə. Ruslarla ticarət müqaviləsi imzalanmış ilk Osmanlı, daha doğrusu ilk Səfəvi hökmdarı 1667-ci ildə idi. Əla, qəşəng. 1667-ci ildə hansı hökmdarın dövrü idi? Hələ Türkiyəm qoşulmuyor. Hansı hökmdarın hakimiyyəti ilə ilgili yapmışsınız? Şeydən əvvəlki Osmanlı ilə müharibə aparmayan iki hökmdarımızdan biri idi. Yox, ondan əvvəl. Deyim mənim. De görüm, Nasperi. Süleyman idi. Bəli, Süleyman. Şah Süleyman. Şah Süleymanın dövründə 1667-ci ildə müqavilə imzalandı. Növbəti dəfə, nə zaman biz Peterburqa nümayəndə heyəti göndəririk Şah Sultan Hüseynin dövründə müqavilə imzalamaq üçün? 1713-cü ildə. Həmin ildə müqavilə imzalanır? Bəli. 13-də bir də o müqavilə, bir diqqətli fikirlər. Xeyir, 13-də... O müharibə apardığına görə sonradan imzalayırlar. 13-cü ilə müqavilə imzalanır. Piotr ağıllı siyasətçidir. O, bura kimi göndərir vəziyyəti öyrənmək üçün? Artemir Bolonskini. Bəli, ona nə tapşırıqlar verdi? Ona elə bir ekspedisiya kimi göndərdi. Kəşfiyyat xarakterli bir növ müəyyən bölgələri öyrənmək üçün. Düzdür. Xüsusən də Xəzəryan sahələri öyrənmək üçün. Yaxşı. Xəzəryan sahələri öyrəndi. Sonra? Qərb sahələrini öyrəndi. Burada karvan, yolun üstündə karvansaraların, ticarət yerlərinin, otlaqların öyrənilməsi. Düzdür. Kimlərlə əlaqə saxlasın? Kimlərlə əlaqə saxlasın? Ruslar burada kimlə? Hə, hə. Rus özü hansı dinə sitayiş edir? Xristiyan. Ermənilərlə əlaqə saxlasın. Xristiyanlarla əlaqə saxlasın. Bölgədəki Azərbaycan, yəni Səfəvi ərazisindəki xristiyanlarla əlaqə saxlasın deyə onlara bir də göstəriş vermişdi. Yadında saxla ki, Ruslar həmin dövrdə tankla, topla gəlmirlər ki, hələ ki, atla gəlirdilər və yaxud da ki, gəmlər vasitəsilə gəlirdilər. Bu yollara da tam da bələd deyirlər. Slavyanlar bu yollardan çəkiləsi neçə illər olubdur? 1075-ci ildə slavyanların ayağı kəsilibdir. İndi bu yolları artıq öyrənmək üçün, yenidən bu ərazilərə hücuma keçmək üçün nə lazımdır? Kərvan yolları lazımdır. Səfəvi dövlətinin həmin dövrdə baxaq görək müdafiə qurğuları necədir və yaxud da ki, qalalar varmı şimalda, sonra yolda, yollardakı otlaqlar nə vəziyyətdə idi. Bax, bunları öyrənmək üçün müəyyən tapşırıqlar vermişdim və s. Keçək nəyə? Müqavilənin imzalanması. Deyə bilərsən, Maysel, müqavilə neçənci ildə harda imzalanır ticarət müqaviləsi? Əmələ bir açıq çıxdı. Bu günləri küləyə əsir deyə bir çox yerdə. Hamı interneti yaman zəifdir. Bircə dəqiqə. Buyur, Nazəni. 1713-də Artemi Volskin başçılığa göndərir, 17-də müqavilə imzalanır. Harada? Rus tacirlərin mənətinə uyğun, İsfahanda. Bəli, İsfahanda, doğrudur. Bəzən İsfahanda İsfahan müqaviləsi deyə keçir. Deməli, bu müqavilə ilə 1667-ci il müqaviləsi Nazən nəyə görə oxşardı? Rus tacirlərinə gömrük ticarət hüququnun verilməsi bir daha təsdiqlənmişdi. Düzdür. Hər iki müqavilədə Rus tacirlərinə güzəştə getdik. Bax, belə bir şərt Rus tacirlərinə güzəştə gedilməsi başqa hansı müqavilələrdə qeyd olunub, şərt deyə əlavə olunub? 1735 Gəncə müqaviləsi, bir də Rəşt müqaviləsi 1732. Əla, qəşəng. Sonra kim qaldı? Aysunumuz qaldı. Aysunumuz deyəcək, Piotr Xəzəryanın yürüşlərə, Xəzəryanın bölgələri yürüşə keçmək üçün 3 tədbir gördü ki, bunlar hansılar idi? Bir orada çox Xəzərin qərb tərəflərinə ekspedisiya göndərmişdi. Sonra Volunskiyə göndərdi ki, gətsin dövlətin vəziyyətinə baxsın. Bir də
Orada Şirvanda olan Şirvan əhalisindən əlaqə yaratmağa çalışırdı ki, orada Rus konsulluğu açsın ki, bu da onun için daha da asanlaşdırsın. Rus konsulluğunu bilsən nəyə görə açıb? Bura gələn tacirləri qorumaq üçün. Amma sonradan bunun adını dəyişir. Şirvanda Rus konsulluğu aça bildin? Yox. Niyə? Səbəbi nə oldu? Ekspedisiyası. Çünki... Çünki Nasperi? Mənim orada elə bir Şirvanda üsyan çıxdı. Bu üsyanda da Şirvanlar qalib gəldilər deyə o aça bilmədilər. Doğrudur. Bu yadımızda qaldı, lap yaxşı. Bir də mənə nə lazımdır? Xəzərin qərb sahillərini öyrənən zaman Ruslar həmin topografik xəritəyə hansı adalarını adlar əlavə elədilər? Hə, şey, Wolfdu, bir Nargin, bir də Petscan. Yəni, qumlu adlandırılan əraziləri. Hə, xəritə demişkən, Azərbaycan bizdən xeyli əvvəl Piotrla görüşüb. Bu əraziləri öz əraziləri kimi qələmə verən kimlərin adını çəkə bilərsən? Kimin adını çəkə bilərsən? Ermənilər. Kim idi? Mənfur düşmənimiz. İsrailori Piotrla görüşür. Güya ki, dənizdən dənizə bunların xülyası olan əraziləri ermən əraziləridir. Kimi qələmə verir, xəritə göstərir. Piotr bu ərazilərə hücuma keçməzdən əvvəl, yəni bu, bizdən əvvəl İsrail Orient xəritəsi ilə tanış olmuş olur. Saxta bir xəritə. Keçəyə nəyə birdən? Bir də deyir ki, çara yazırdı ki, bu xəritədən aydın görünür ki, İrəvan qalasını aldıqdan sonra İstanbula və Anadoluya yol açılır. Piotrun əbədi əzəli arzusuydu İstanbula keçirmək ürəyində qalıb. Elə yaxşı ki, də ürəyində qalıb. Aysun, deyə bilərsənmi? Piotrun bu əraziyə hücuma keçməzdən əvvəl bir də xalqa müraciət göndərir. Bu müraciət nə zaman göndərilmişdi? Nə məqsədlə göndərilmişdi? Nəyi pərdəliyirdi? Müraciət manifesti deyirsiniz. Bəli, manifesti. Hə, manifesti Azərbaycan dilində dəm manifesti idi ki, bu da 1722-ci ildə çap olunmuşdu. Bunu çap eləyəndən sonra deyirdi ki, çap eləyəndən sonra Azərbaycanda olan o var feodallar da istəyirdilər ki, Ruslar buraya gəlsin, Rus tərəfində idilər. Onlar da bu yaxşı qarşıladılar. Məncə sən, yaxşı, bunları bildik. Manifestin gəlişini necə pərdəliyirdi? Hücumunu necə pərdəliyirdi? Örtbastır eləyirdi. Bu nazənin desin, buyur nazənin. Güya Şamaxının üsyan zaman, Hazdavın üsyan zaman, oradakı Rus tacirləri zərər çəkmişlər deyə bunu belə qələmə vermişdi. Güya gəlir Şamaxlıları cəzalandırmaq üçün. Səfəvlərin dostudur, üsyanı yatırmaq üçün gəlir. Əsil gəliş xəbərin, əsil gəlişin səbəbini gizlədirdi. Bəs yaxşı nazənin, həmin Piotrun manifestini xoşluqla qarşılayanlar kimlər oldu? Xoşluqla qarşılayanlar öz mənafiyini saxlamaq istəyən iri feodallar. Bəli, düz, iri feodallar. Doğrudur. Hətta gəl baxaq görək, Piotrun Azərbaycanın yürüşü zamanı kim şəhərin qala açarlarını birbaşı Piotra təhvil verir? Dərbənd hakimi. İmamqulu bəy Qacar, doğrudur. Yadda saxlayırıq biz bunu, Dərbənd hakimini. Dərbənddən zamanı onda hücuma keçib ələ keçirdi? 22-ci ildə manifesti verəndən sonra. 23 avqustda hələ keçirmişdi. Həştərxana hücumunu Aysel bizə deyəcək. Nə zaman Həştərxana hücuma keçib? 1723-cü ildə Həştərxandan quru və dəniz yolu vasitəsilə Xəzəryan bölgələrə yürüyüş edilir. Aynı tarixini soruşurdum. 22-ci il, iyunun 18-də. Hə, Həştərxana desəm, görən kim mənə deyəcəkdir? Həştərxana ilk dəfə Ruslardan, geçən cildə işğal elədilər, Ruslarda hansı hökümdar idi hakimiyyətdə? 1556-cı ildə. Əla, doğrudur. 1556-cı ildə. Hansı hökümdarın hakimiyyətinə düşürdü bu da? Nədə görüm nazənim? İvan Grozun dövründə. Bəli, düzdür. 4-cü İvan Grozun dövründə işğal olmuşdu. Bərazilər Piotrda 1722-ci ildə Həştərxandan quru və dəniz yolu Azərbaycana hücuma keçmişdi. Lap yaxşı. Bizə Aysel deyəcəkdir, hansı şəhərimizdə Piotra suiqəst təşkil olunur? Dərbənddə. Doğrudur. Biz düşmənlərə çörək satmırıq deyən kim oldu? Orada
Yerli əhalidən bir qarı idi də onu deyən. Dərbənddən elə, yenə Dərbənddən bir qoca qarı demişdi bu sözü. Keçək Bakı istiqamətində yürüşünü. Kim qaldı bizdə? Vəfa qaldı. Deyəcəm Fuad, deyəcəm, sən də cavab verəcəksən. Vəfa, deyə bilərsən mi, nə zaman hücuma keçirlər Azərbaycan? Daha doğrusu Bakıya, Piotr, nə zaman hücuma keçir? Bakı mənim 1722-ci ildə. Bəs nə üçün özü yoxdur Matyushkin rəhbərliyi eləyirdi? Nə üçün özü yox? Bəli. Çünki özü İsveçlə müharibədə idi o zaman, 1700-1721. Müharibə təhlükəsi var idi, geri qayıtdı bir, ikincisi. Onlar harada böyük bir fırtınaya qərq olmuşdular? Xəzərdə mənim, Xəzərdə. Bəli, düzdür, Xəzər dənizində silah sursatı azalmışdı, ərzaq da yox olmuşdu. Bir də yadımıza salaq, elə bil kimdə, hansı da dövlət də buna bir etiraz edirdi? Osmanlı nə? Bəli, bir də Osmanlı etirazından dolayı geri qayıtdı. Görən kim mənə deyər, uşaqlar, Osmanlı demişkən, Osmanlı mübarizə zamanı hansı dövlətin böyük bir 500 nəfər, 500 gəmilik ekspedisiyası, 500 gəmilik nə idi, dəniz donanması deyim də, fırtınaya qərq olmuşdu 1541-ci ildə? Heç kəsin yadına düşmədi İspan gəmiləri? İspan deyəcəkdim elə. İspan gəmiləri bundan sonra Əlcəzairin Osmanlı tərəfinin işğalından barışmalı olur. Bilirsiniz hansı tarix idi? 1541-ci ildə Osmanlı... Sultan dövründə. Bəli, qanun dövründə. Avstriya üzərinə hücuma keçir. İspanlar da köməyə gələn zaman deyir ki, onlar Aralıq dənizində fırtınaya qərq olurlar. Fırtına məsələsini də dedik. Hə, indi bizə Fuad deyəcəkdir. Fuad, Bakı nə zaman Ruslar tərəfindən işğal olunur? 1723-cü il, iyulun 28-ci. Burada yaradılan rejim? Komendant. Doğrudur. Komendant müvəqqəti rejimdir. Yəni, işğal olunan ərazidə yaradılıb, gələcəklə müxtəlif islahat keçirilib, dəyişilə bilər. Sonrakı dövrlərdə də öyrənmişik ha bu haqda. Komendant rejimi yaradıldı. Bakı ilə yanaşı, başqa hansı ərazi Ruslara tabi oldu həmin vaxt? Dekabr ayında məlum, rəhsi işğal edirlər. Yox, bir də Salyanı işğal edirlər. Bəli, Salyan. Salyan demişkən, Salyanı 1757-ci ildə işğal edən? 1757-ci ildə. Xanlıqlar dövründə. Xanlıqlar, ay, xanlıqlar keçməmiş mi? Nə deyim, ay Fuad sənə. De görüm, Vəfa. Mən Qubav Fətəlxan. Yox, atası. Hə, ondan sonra gələn kimi. Ondan əvvəl gələn deyirəm. Hüseyin Ali. Hüseyin Ali, bəli, doğrudur. Salyan, bu dəfə də Salyan 1723-cü ildə Ruslara tabi oldu. Fuad, de görün mənə. Bax, Bakı işğal olunduqdan sonra bir də təsis olunan şəkilin altında. Təsis olunan? Şəkilin altında bax. Medal təsis olunan. Medal. Medal. Nədir? Medal. Nə medalını? Bax, şəkildə görəcəksən, medal. Deməli, bir yadda saxlayırıq ki, belə bir medal başqa hansı ərazi işğal olunduqdan sonra təsis olunubdur, yaradılıb? Kim deyər uşaqlar? Kim deyər? 100 min dəfən demişəm qeyd edibsiz, amma yeni yadınızdan çıxır. Bunun altından yazın, 1804-cü ildə, yanvar ayının 3-4-də Gəncə işğal olunduqdan sonra da eynən buradakı kimi komendant rejimi yaradılır, medal təsis olunur. Gəncənin Bakının işğalında oxşar cəhətdir. Hə, indi bizdə Fuad deyəcəkdir. Fuad, artıq Ruslar Azərbaycandadır. Ruslan Azərbaycanda olması bu demək ki, Azərbaycan böyük bir qismini işğal etmək məqsədi ilə gəlibdir. Nə zaman müqavilə imzalanır? Səfəvi və Ruslar arasında. Səfəvi 1723 Peterburq məlum sentyabrın 12-si. Amma bunu məlum şah 2-ci Tahmasibin icazəsi olmadığına imzalandığına görə qəbul eləmir. Bəli, düz, imzası olmadan. Bu müqaviləni kim imzalanmışdı? İbrahim. Dövlətin əsasını kim qoyub? İsmail. İsmail. Həmin İsmail, Şah İsmail yoxdur, sadəcə İsmail Mirzə imzalamışdı. Hə, bu müqaviləni... Hə, buyur. Şərti o idi ki, məlum, Dərbənddən Cilana qədər olan ərazilər Rusiyaya ilhaq edilməli idi. Ruslar isə bunun əvəzində... Bunun əvəzində Səfəvi hökumdarlarının öz hakimiyyəti qorumaq üçün yardım eləməli idi.
Bəli, düzdür. Hərbi yardım göstərməli idi. Şahın da belə bir qərarı əlbəttə ki, etirazla qarşılayasıydı. Geniş bir ərazini ruslara verir. İsmail. Bildik, Peterburq müqaviləsini tanımadı ikinci təhmasib. Görən Nasbəri deyə bilərmi? İkinci təhmasibin bağladığı hansı müqavilə tanınmır Nadir xan tərəfindən? İkinci, 1724-cü ildə bağlanmış İstanbul müqaviləsi. Biraz da fikirləş. İkinci təhmasib özü müqavilə bağlayır. Amma Nadir xan tanınır həmin müqaviləni. Nə oldu Nasbəri? 1732-ci ildə. Mərhəb. De görün Fa. Kirmanşah müqaviləsi. Bəli, Kirmanşah müqaviləsi. İkinci təhmasib Peterburq müqaviləsini tanımır. Təhmasibin vaxtı ilə 1732-ci ildə bağladığı müqavilə də Nadir xan tərəfindən tanınmır Kirmanşah müqaviləsi. Hə, keçək nəyə? Osmanlı Azərbaycanı işğal etməsinə də. Buradan suallarım Əfqanlarda dedik bayaqlarım. Bəs yaxşı, Ruslan Azərbaycanın Nasbəri artıq hücuma keçib, Şimal Xəzəryanın torpaqları işğal edibdir. Bəs Osmanlıya müraciət edərək, siz də türksüz, biz də düşmənlərin əlində düşmək istəmirik, gəlin yardım edin deyən kim olmuşdu? İran əhalisi, deməliyim burada. İravan əhalisi, kimə məktub yazaraq deyir? Ərzurum Paşası idi, yoxsa kim idi buna? Neçənci ildə? Bundan sonra 1723-də. 24-cü ildə, 23-cü ildə, düzdür, 23-cü ildə. Bax, 24-cü ildə nə üçün ruslar Osmanlı ilə müharibə aparmadan İstanbul müqaviləsini imzalayıblar? Aparmadan. Hə. Çünki Cənubi Qafqazın çox hissəsi, Cənubi Qafqazın bir hissəsi ruslara tabi idi də mənim. Buna görə də Osmanlı dövləti orada ikinci İstanbul sülhü imzalamışlar. İkinci İstanbul sülhünün şərtlərinə görə də Osmanlılar əsasən... Bir dən gözlə, daha dəqiqləşdirək sonra. Deyə görün, Vəfa. Çünki Rusiya o zaman İsveçlə müharibə aparırdı. Yəni, yenicə çıxmışdı, ona görə daha müharibə apara bilməzdi. Əla. İsveçlə müharibə aparmaq təhlükəsi var idi. Şimal müharibəsindən 21-ci ildə axı Şimal müharibəsi başa çatıb. Təzəcə çıxmışdı, ona görə istəmirdi müharibə aparsın. Doğrudur, düzdür. Sonra bir də beynimdə bayaqdan bir sual fırlanır elə ki, onu kimə verim. Nasbər, bax, 1723-cü ildə Peterburq müqaviləsini bildik. Bəs ruslarla bağlamış ilk müqavilə hansı müqavilə idi görən? Ruslarla bağlamış ilk müqavilə bir də 1555-ci ildə Amasya sülhü Osmanlıya bağlamışdır. Dostluq və ticarət müqaviləsi, ticarət müqaviləsi var, 1667-ci ildə idi o. Ondan biraz əvvəl. Onun əvvəl, qəsrçinin sülhü var idi. 1653-62-ci il. 53-62-ci il yadına salayı, Nasbəri. 1653-62-ci illər ərzində, 62-ci ildə 2-ci Abbasın dönəmində biz demişdik ki, yadındadır, münaqişə baş verir. Aleksey Mikhailoviç də müharibə aparacaq iqtidarda deyildiyi müqaviləmizi alır. Bax, oldu bizim ilk müqaviləmiz. 1667-ci ildə ikinci müqavilədir, ticarət müqaviləsi. 1717-ci ildə sadəcə üçüncü müqavilədir. Bu müqavilədə Şah Sultan Hüseynin dövründə imzalanır. Sonra 1723-cü ildə, bu da düzdür, təhmasib tanımasa da, amma ən azından imzalanıbdır. Peterburq müqaviləsi. Hə, Peterburq müqaviləsi imzalandıqdan sonra kimimiz qaldı, Aysəlimiz qaldı. Peterburq müqaviləsi imzalandıqdan sonra... Hansı ölkələrin təzqi ilə Osmanlı da Azərbaycan uğrunda mübarizəyə başlayır Rusiya ilə? İngiltərə və Fransa. Düzdür. İstəmirdilər ki, Ruslar Cənubi Qafqazda möhkəmlənsin buna görə. Sən bizə deyə bilərsənmi, İstanbul müqaviləsi. Bu müqavilənin şərtlərinə görə hansı ərazilər verilirdi Ruslara? Verilirdi. Osmanlılara verilmədi. Azəryan ərazilər. Müqavilənin şərtlərini deyə bizə. Osmanlıların tutduğu Xəzəryanı bölgələri böyük bir hissəsinin elə Osmanlılar qalması təsdiq olundu. Bir də Osmanlılar da bunu təsdiq elədi Rusiyada. Sonra Şamaxı yarım müstəqil xanlıq oldu və Hacıdanlıq da bunun xanı oldu. Ancaq Osmanlı burada qoşun saxlamaq hüququ yox idi. Doğrudur. Baxın, gəlin xəritədə müəyyənləşdirək.
Bu gördüğünüz Xəzəryanı torpaqlar. Qırmızı ilə işarə edim ki, yaxşı yadda qalsın. Xəzəryanı torpaqlar. Dərbənddən ta ki Gilana qədər olan ərazilər verildi ruslara. Sonra Şamaxıda isə yarım müstəqil xanlığı ilan olunmuşdu. Burada kim qoşun saxlaya bilməzdi? Osmanlılar. Osmanlı. Yarım müstəqil xanlıq kimə tabi idi? Hacı Davudoğlu rəhbərliyi olmuşdu. Osmanlının yarım asılığı altında. Bəli, Osmanlı. Belə eləsəm, laf yaxşı olar. Osmanlı deməli burada Şamaxıda, Şirvanda yarım müstəqil xanlıq elan olmuşdu. Qalan digər ərazilərimiz isə kimlərin əlində idi? Şimali Azərbaycan. Söhbət Şimali Azərbaycandan gedir. Ha. Azərbaycanın şimal hissəsində böyük bir hissə qaldı Osmanlıların əlində. Və beləliklə, başqa nələrimiz qaldı buradan? Suallarımızı verdik. Desəm ki, Aysel, həm bax Peterburq, həm İstanbul müqaviləsində oxşar cəhəti? Oxşar cəhəti? Bəli. Məlim, siz səsiniz qırıq cəhəti? Nazbəli, sən internetin zəifdir biraz. Yəqin ki. Rusiya hər hansı ərazilərin verilməsi. Bəli, düzdür. Xəzəryanın bölgələrin ruslara verilməsi. Hər kəsə səsim qırıq-qırıq gəlir. Xeyrində düzəldi. Aha. Bunları yadda saxladıq. Dedi ki, Xəzəryan bölgələr həm Peterburqda, həm də İstanbulda ruslara verilmişdir. Aysel, bir də əlavə eləsək. Bax, bu Peterburq müqaviləsidir, Rəşt müqaviləsidir. Bu ikisinin oxşar cəhəti nədir? Orada hərbi yardımın olması, yoxsa... De görüm, Nazənə. Ruslar burada Xəzəryanı vilayətlərdə yerləşdirilmişdi. Düzdür. Azərbaycanın bir qisminin ruslar tərəfindən işğalı, bir qismində səhlab yaxşı olar. Və bir də hər ikisində Səfəviləri kimlərə qarşı müharibəyə səsləb və yaxud da kimlərə qarşı qorumaq üçün hərbi yardım göndərirmi desəm, yoxsa hərbi yardım göndərirmi desəm, hər ikisi Osmanlıya qarşıydı. Baxsaq, burada Peterburqda deyir ki, hərbi yardım göstəriləcək. Rəşdə deyir ki, Kürdən cənubdakı torpaqları o şərtdən verirəm ki, siz bura Osmanlı buraxmayacaqsınız. Bir şey deyəməliyəm. Bəli, qəbul edir şərtini. Bəli, Fuad. Testdə düşdü, deməliyəm, belə sual. Səhəvi və Rusiya dövləti arasında olması oxşar cəhət yaza bilərik, doğru. Bəli, götürə bilərik. Peterburqla rəşdi deyirsənsə, hə, götürə bilərik. Mənim o ikisini deyirəm. Sonra keçək birdən nələrəm. Buradan İstanbul müqaviləsini dedik. İstanbul müqaviləsi kağız üzərində idi. İndi gəl bu ərazilər, bir də işğalına baxaq. Yəni, Osmanlı və Rusiya bu əraziləri kağız üzərində bölüşdürdü. Bu ərazilərin bir də işğalına baxaq. Görək, kim neçənci ildə hansı əraziləri işğal edib? Kimdən başlayaq? Aysiyyə sualımıza cavab edin, Nazərin deyəcək. Nazərin, 1724-cü ildə Osmanlı işğal edədi ərazilər? 24-də Naxçıvan, Ordubad, Qazax, Borçalı, 25-də Təbriz, Gəncə, ən axırda Ərdəbili tutmuşdular. Ərdəbilin tutulması onlar üçün böyük bir şadlıyanalıq olmuşdu. Düzdür. Həmin ərazilərə baxaq, sırayla necə yadda saxlayaq bu əraziləri. Ay, bir də ki, orada Monqolların Azərbaycana birinci yürüşü zamanı Ərdəbil əhalisinin bütün kişi əhalisi qılınçdan keçirmişdir. Hə? Bəli, Ərdəbil əhalisinin bütün kişi cinsindən olan dedik şəxslər qılınçdan keçirmişlər. Bilirsiniz ki, Naxçıvan Osmanlı ilə sərhəddir. Ona görə də hansı ərazidən gəldilər bunlar? Naxçıvandan. 1724-cü ildə Naxçıvan İrəvan istiqamətində gəldi. Sonra Xoy, daha sonra Təbriz və Ərdəbil. Uşaqlar, Təbriz dedim, haradan yadda saxlayırıq? Urmiya gölünün aşağısı Marağa, üstü Təbriz. Əla. Ərdəbili necə yadda saxlamışdıq? Ərdəbil ən aşağıdaydı da. Yox, dedim ki, Urmiya ilə Xəzər arasında. Ərdəbil. Baba göstərdim. Urmiya gölə Təbriz Xəzərdən arasında. Xəzərə daha yaxındır. Ərdəbil nəyə keçirməsini dedik ki, Nazərin, niyə böyük bir şadyanalıqla İstanbulda qeyd elədilər atəş və şanlıqla? Çünki Səfəvilərin elə əsas orada qoyulmuşdu, müqəddəs şəhəri idi. Müqəddəs şəhəri, şiəliyin mərkəzi idi.
Artıq onların mərkəzindən keçiriblərsə, deməli Səfəvilər üzərində tam qələbə qazandıqlar ona görə. Ərdəbil şəhəri həm də xəritədə, daha doğrusu, müqavilənin şərtlərinə görə aid edilməmişdi. Amma bunlar işğal etdilər həmin ərazidə. 1725-ci ildə ələ keçirdikləri digər bir şəhər? Gəncə olmuşdu. Gəncə və bir də 25-ci ilin avqustunda. Təbriz. Düzdür. Gəl baxaq görək. Osmanlı ilk dəfə Səfəvilərin hakimiyyət dövründə ha, Təbrizi nə zaman ələ keçiribdi? İlk hakimiyyət. Bundan qabaqçılar deyib. Birinci Abbas hakimiyyətə gəlməmişdən qabaq. Lap əvvəl. Çaldıran döyüşündən sonra. Çaldıran döyüşündən sonra. Hə, 1514-cü ildə. Düzdür. Bir dənə də döyüşümüz var idi. Nə döyüşümüz? Bir də bir döyüşümüz var idi 1585-ci ildə. Sufyan döyüşü. Bəli, düzdür. Sufyan döyüşündən sonra. Bax, bir də burada 1725-ci ildə. Üç dəfən Osmanlı, bir də bilirsiniz, Şah Sultan, Şah kim idi? Qanuni dövründə, Sultan Qanuni dövründə. Üç dəfən Azərbaycanın həmin vaxtı. 1534-cü ildə. 34-35, 47-48-də yürüşü var, 54-də Naxçıvan yandırılmışdı. Doğrudur. Bunları bildik. Dedik ki, bax, bu ərazilər artıq Osmanlıya keçirib bu əraziləri. Sonra Vəfa bizə deyəcəkdir oradan. Vəfa, Ruslar hansı ərazilərə ələ keçirdir 27-28-ci illər ərzində? 28-ci ildə Quba və Təngənə keçirir. Sonra Lənkərandır, Salyandır, Cavad. Bir də Talış dağlarının yuxarısı. Hə, demək olar, Xəzəryan bölgələr tamamilə Rusların, digər ərazilər də Osmanlıdır. Bunlar arasında sərhədləri müəyyənləşdirmək lazımdır. Sərhədləri müəyyənləşdirən müqavilə nə zaman imzalandı? 1727-ci ilin dekabr 12-sində. Doğrudur. Necə adlanırdı? Nabur müqaviləsi, doğrudur. Uşaqlar, biz demişdik, əvvəlki dərslərimizdə kimi yadında qalıbdı? Bir də Fransa və İngiltər arasında da belə bir sərhədləri müəyyənləşdirən müqavilə var. Brent sülhü idi. Bretanya sülhü, 1360-cı ildə. O da 100 illik müharibənin gedişatında imzalanıbdır. Hələ ki, sizlərlə bunları keçmişik. Bretanya-Nabur müqaviləsini dedik ki, məhz bu müqavilələr sərhədləri müəyyənləşdirmişdir. Vəfa, Naburdan bir il sonra Rusların ələ keçirdiyi digər ərazilər? 1728-də Qubala Təngənə keçir. Qəşəng, laf yaxşı. Bunlar yadımızda qaldı. Bildik ki, Azərbaycanın bir qismi Ruslar, bir qismi Osmanlı tərəfindən ələ keçirilibdir. İndi gəlin idarəçiliyə baxaq. Aysun bizə deyəcəkdir. Aysun, ilk əvvəlcə Ruslardan baxaq görək. Ruslar, bu ərazilərdə gördülər ki, zəngin sərvətlər var, neft sərvəti var. Bu neftli torpaqların reisir barəsində göstəriş kimə vermişdi Pyotru? Pyotr kimə göstəriş vermişdi? Pyotr. Bəli. İdarə üçün, yoxsa nətər? Dedi ki, get neftli torpaqların ölçüsünü, kimə məxsusdur, kimlərin əlindədir, bunları ölç, bir çıx gəl mənə məlumat ver. Bunu Volinski demişdi, da mənim. Baryatinski göstəriş vermişdi bu haqda. Sonra reistirdə siyahı almaq, hər hansısa bir məlumatı sistemləşdirmək falan demək, bax, onu öyrəndiniz burada. Bir də, harada Peterburqa bənzər bir şəhər saldırmaq istəyirdi? Kürt çayın yanında. Mənsəbində, doğrudur. Kürt çayının mənsəbində belə bir şəhər saldırmaq istəyirdi. Bəs yaxşı, Pyotr burada özlərinə sosial dayaq yaratmaq üçün, etnik dayaq yaratmaq üçün kimləri köçürdür? Elə bir ermənləri köçürdü. Allah olmasın. Vəba xəstəliyi kimi boğazımıza yayıldı, bax bundan sonra. İlk dəfə ermənilərin Azərbaycan arasında məskunlaşmasına icazə verən kim olmuşdu? İlk dəfə o üç mətzində Cahan Şahı idi. Allah, qəşəng. Neçənci il idi o? 1441. Bəli, yerdən demək. 1441-ci ildə, düzdür. 1441-ci ildə, amma orada kiçik, kompak şəkildə gəlmişdilər. Tez bir zamanda da assimilasiya oldular İravan ərazisində, üç mətzində. Kütləvi şəkildə əzbərdən bilək. Orada yaşamışıq, bilərimizə qarmışıq. Qoymasaydı Cahan Şah, onlar deyəməyəcəkdilər. Cahan Şah, belə deyək ki, kiçik kompak şəkildə məskunlaşmasına icazə verdi. Əsas köçülmə bundan sonra başlayıbdır. 1724-cü il 10 noyabr fərmanı, uşaqlar, beynimizə həqq edək. Və bu fərmanı bilməklə kifayətlənməyək, həm də təbliğ edək. Tək Azərbaycanlar arasında deyil,
Mütləqdir ki, siz gələcəkdə hər hansı bir xarici vətəndaşla görüşə bilərsiniz. Ermənilərin bu ərazilərə köçürülmə olduğunu sənətlə, sübutla, biz faktlarla əsaslandırsaq, məlum olar ki, həqiqətən də onlar bura köçmədilər, sonradan gəlib məskunlaşmadılar. Özü də kimlərin? Rusların əl altısı olaraq, oyuncaqları olaraq bu ərazilərə məskunlaşdırılıblar. Gələcəkdə öz mənfi siyasətlərini həyata keçirsinlər. Qafqazda özlərinin hakimiyyətini qura bilsinlər deyə. Bax, ermənilərin burada yaşaması, məskunlaşması ruslara xeyir edir. Azərbaycan kimi güclü bir dövlət, neft amili, neft ölkəsi olan bir dövlətin hər an bu xov içərisində saxlayır. Bax, hər an sanki bizi ermənilərlə, ermənilər alət kimi istifadə edib, bizim boğazımıza yapışdırıb. İstər 1957-ci ildə, 57-ci illər soyqırımında, 1918-ci il soyqırımlarında, 90-cı illər hadisəsində, 92-ci ildə sadəcə Xocalıda mı soyqırım törədildi? Xeyir. Qaradağılda, Ağdabanda, Baxanis ayrımda həmin illərdə törədilən soyqırımlar ermənilərin əli ilə rusların göstərişi ilə həyata keçirilibdir. Kökü də bax buradan başlayır. Hə, bu 1724-cü il fərmanını xüsusən yadda saxlayırıq. Bilirik ki, Aysun, bu fərmana görə ermənilər hansı ərazilərə köçürüb? Özdə erməni yox, onlar üzərinə hay deyir. Haylar hansı ərazilərə köçürülüb? Deməli, onlar Bakıya, Dərbəndə, Corana, bir də Civana köçürmüşdülər. Baxsaq, ən çox hansı ərazilərdir? Xəzəryanı. Niyə Xəzəryanı torpaqlar deyirik? Çünki Ruslar Xəzər tərəfdədirlər də. Ruslara keçirlər, oradan bəri gəlirlər. Gəşəng. Bunları yadda saxlamışıq. Bəs yaxşı, Ruslar bura bu qədər maraq göstərmişdilər. Niyə sonra zaman-zaman buradan soymağa başladılar? Zaman-zaman qoşunu geri çəkməyə başladılar? Öldü çünki Pyotr. Öldü, getdi. İkinci əsas səbəb? Deməli. Bu öləndən sonra Razbat qoşun da öz-özünü orada durası döyüb, yavaş-yavaş dağılırlar da. Yavaş-yavaş dağılırlar. Deyə görüm, Nasbəri. Yəni, burada belə idi ki, orada əsasən torpaqda becərirdilər də, lakin burada becərilən əkinin daha yaxşı nəticə göstərmədiyinə görə idi bu bir. Bir də ki, orada əsasən qoşun saxlamaq daha böyük bir vəsait idi də, daha çox böyük xərc lazım olduğuna görə artıq geri qayıtmağa məcbur olmuşlar. Hə, düz. Deməli, istəklərini ala bilmədilər, qani etmədi buradan gələn gəlir onları, doğrudur. Pyotrun ölümü, istəklərini qani etməməsi, çoxlu sayda pulun tələb olması. Üç əsas səbəbdən dolayı geri çəkildilər. Nazbər bizə deyəcəkdi, bax, həmişə bir söz deyirəm. İşimiz Allaha qalıb. Ya hökumdar ölür, ya xəstəlik olur. Bundan əvvəl, hökumdarın ölümünə görə Azərbaycanı tərk edin, ya dilli işğalçılar? Deməli, ölümə görə bəli. Tərk edənlər bir dəqiqə. Dəfələrlə demişik, deməsən. Deməsən, Sultan Hüseyin. Deyəqəməm, yadda salın. Bax, bu günlər cavabların xoşuma gəlirdi. Yaxşıca cavab verirdin, yaman yerdə axşamladın. Birini deyim, mənimə. Birini sən deyim, birini Fuat, birini Daisib. Birini deyim, 944-cü ildə Bərdəyə gəldilər Slavyanlar. O da tan xəstəliyi yayıldı, deyəcəkdilər. Yaxşı, bunu bildik, xəstəlikdən dolayı. Deyə görün, Fuat. Gürcülər müəllim. Neçənci ildə? 1195. 95 nə idi? Fuad. 1125. David öldü. 24-cü David. 24-də gəldilər, Şabran Şamak Buğrut qalasını tutdular. 25-də də David öldü getdilər. Düzdür. Aysel, biri də sən deyil. 1357-ci ildə olan Canı bəyin atası olur, səhv eləmirəm, sonra görə gedir. Bərdi bəyin atası dinən hazır. Dinən Canı bəy öldü, Bərdi bəy də qoşunu Azərbaycanı çəkdi, getdi, doğrudu. Sonra 1796-cı ildə, Nazbər, bunu özün cavab verəcəksən. Kim öldü Azərbaycan Rus qoşunları tərk etdi? 1796-cı ildə, bir dəqiqə, 1725-ci ildə birinci Pyotr idi. 96-cı ildə. Hamı əl qaldırdı, bax, hamı əl qaldırdı, biraz tezdir. De görüm Vəfa. Ya Yezavet ya da Yekaterina. Bəli, Yekaterina doğrudur. İkinci Yekaterina öldü, Rus qoşunları Azərbaycanı tərk elədi. Bunu da əksər yerdə 1725-ün oxşar cəhət edirlər. Ha, ona görə yaxşıca yadda saxlayaq. Aməli, sən nəsə olmasa onları deyimdən yazım da hamısını. 152 min dəfə demişik, yazıbsan, elə bir yeri yaz ki, itməsin. 1125. Dördüncü David ölür, Gürcü çarı ölür, Rus qoşunları Azərbaycanı tərk edir. 1357. Canı bəy ölür, bu dəfə də Qızıl Ordu qoşunları Azərbaycanı tərk edir.
1725. Piotr ölür. Rus koşunları Azərbaycanı tərk edir. 1796. Yenə 2. Yekaterina ölür. Rus koşunları Azərbaycanı tərk edir. İki dəfə də xəstəlikdən tərk eləmişdi qoşun. Birinin nazəni dedi, 945-ci ildə xəstəlik yayılır, Slavyanlar Azərbaycanı tərk edir. İkincisini özünüz deyəcəksiniz. Deyim də, orada Süleyman yürüş etmişdi, yəni mən deyim, bir dəqiqə deyim, 1735-ci ildə idi, yəni 8-ci dəfə yürüş edəndə bu da tam xəstəliyinə görə artıq geri qayıtmağa məcbur olmuşdu, bir də ərzaq çatışmamazlığına görə idi və buna görə də geri qayıtmağa olmuşdu. Hə, o da 200 il səhv elərdin. 1700 mü, yoxsa 1500 mü? 1534 idi. Bəli, 1535. Tam çıxdı 1500. Yəqin bu həyəcanınızdan ona verdik. Bunları yadda saxladıq. İndi keçək bir də Vəfaya. Vəfa bizə deyəcək. Osmanlı Azərbaycanda hakimiyyətə artıq Osmanlı Azərbaycanda biz ikinci dəfə hakimiyyətini deyirik. Birinci dəfə nə zaman? Neçəncəsi də hakimiyyətdə olmuşdu? Bir 1586-89-cu illər. Vəfa, ya qulaqlıqla qulaq asırsan. Əgər elədirsə, onu söndür qulaqlığı. Ya da ucadan danış, səsin çox zəif gəlir. 1586-89-cu illərdə işğal elədilər, 90-cı ildə İstanbuldan rəsmiləşdirdilər. Yəni 16-cı əsrin sonları deyək. Bir həmin vaxtı, bir də indi 18-ci əsrin əvvəllərində. 18-ci əsrin əvvəllərində hansı yeni inzibati vahidlər tətbiq elədilər, yaratdılar burada? Burada müəllim sancaqlıq yaradır, mahallar, naiblər, bir də vilayətlər səfəvlərdə olduğu üçün. Aha, düzdür. Sancaqlıqlar, biz demişdik paşalıqlar. Görün Osmanlıda hansı hökmdarın dövründə tətbiq olunmağa başlanır? Paşalıq müəllim Orxan Qazi. Bax, qəşəng. Bax, vilayətlərdən başqa digər sancaqlıqlar, bəyliklər kimlərə tapşırıldı? Üçü də müəllim yerli feodallara oxşayır. Ancaq vilayətlər? Vilayətlər isə Osmanlı özləri. Bəli, düzdür. Heç kimi tapşırmırdı. Ancaq Osmanlı sərkərdələrinə tapşırılmışdı, düzdür. Sonra bir də mənə nə lazımdır? Osmanlı hakimiyyəti dövründə bir də Kürdən şimaldakı Azərbaycan torpaqları üçün xüsusi status verilmişdir. Bax, bu sözü unutmayaq. Niyə Kürdən şimaldakı torpaqlar üçün xüsusi status verilir? Xüsusi status, yəni nə demək ki, mənim bu cümlə başa düşürəm. Nə demək, ay Allah, bu. Kim izah eləyər? Yəni, heç kimə verilmir. De görüm, Nasbəri. Yəni ki, burada əsasən basıl hakimiyyət tərəfindən idarə olunduğuna görə burada xüsusi status mühadiş verilmiş, tamam. Bilsən, Rıxan. Nə deməkdir? Yəni, Kürdən şimaldakı Şirvan torpaqları ki var, ha, bura kimə verilmişdi? Bə. Hacı Davuda. Oranın rəsmi xanı təyin olunmuşdu Hacı Davud. Üstəlik də ki, biz demişdik ki, Hacı Davuda axı xan deyə 3-cü Əhməd təsdiq edibdi. Və İstanbul müqaviləsində burada Osmanlı qoşunu saxlaya bilməzdi, amma Osmanlıya tabi olurdu həmin ərazi. Yəni, Hacı Davud Osmanlıya tabi olurdu. Burada Osmanlı Hacı Davudun özünün qoşunu var idi. Osmanlı qoşunu saxlaya bilməzdi. Ruslar qəti qərar vermişdilər. Yadda saxladıq ki, Kürdən şimaldakı torpaqlar üçün xüsusi status verildi. Yəni, Hacı Davuda xüsusi status verilibdi. Və sonra da nəyə görə Hacı Davud işdən azad olundu? Nəyə görə? Bəli. Ah, bu vəzifə, ah, bu vəzifə. Çünki müəllim, Hacı Davud Osmanlının yəni verişlərinə əlavə işlər görürdü. O elə, yəni ki, necə deyim, hakimiyyətdən irəli getirdi ona görə. Öz başınalıq eləyirdi. Bəli, öz başınalıq. Vəzifə başına keçən kimi dəyişdi Hacı Davud, səlahiyyətlərini açdı. Ona görə kimdən əvəz elədilər? Ona görə onun yerinə Surxa xan gətirirlər. Düzdür. Bax, bugünlük hər kəsə güzəşdə getdim, kameralarınızı bağladınız. Külək əsir hər yerdə, internet zəifdir deyə. Amma gələn dərsdən belə olmayacaq, ha. Bunları yadda saxladıq. Bir də mənə nə lazım idi? Nazəni deyəcək. Nazəni, bax, dedik ki, Kürdən şimaldakı torpaqlar üçün xüsusi status verildi. Məsələn, nə işlər görüldü burada xüsusi status deyərkən? Xüsusi status ondaydı ki, burada Hacı Davudun başçılığı altında Şirvan yarımüstəqil xanlıq elan olunmuşdu. Yaxşı. Yerli vasallar tərəfindən, feodallar tərəfindən idarə olunurdu. Bəli, düzdür. Yerli vasallar tərəfindən idarə olunurdu, doğrudur. Bunlar dedik, yarımüstəqil xanlıq məsələsində müzakirə elədik. Keçək bir də. Hansı torpaqlar dövlət torpaqları adı altında birləşdi Osmanlı hakimiyyət dövründə? İvanla xas. Hə, bir də onlara sədaqətlə, canla. Bəli, yağız.
canla başına xidmət edənlərə xidmət müqabilində bəylik ağalıq verdilər. Kimləri vergidən azad elədilər? Uşaqlar, qocalar, şikəstlər, bir də əlillər. Qadınlar, uşaqlar, doğrudur, bunlar demişdik, zeynəməklə məşğul olanlar. Hə, mənə kim deyəcək? Biz bunu da ki? Xosrofla oxşar cəhət. Kimlə? Xosrofla. Xosrof and... Sonra bir də ərəblər də ilk vaxtlar özlərini sevdirmək üçün, bax belə bir qadınlar, uşaqları falan vergilədən azad edilər. Kəlbələrin dövründə. Düzdür. Hə, bunları dedik. İndi bizə bir də kim deyəcək? Aysel. Aysel ilə başlayaq. Aysel, Osmanlıya canla başına xidmət edənlərə hansı torpaqlar verdilər? Haradasan Aysel? Eşidirsən mi? Bəli. Osmanlıya xidmət edən şəxslərə xidmət müqabilində hansı torpaqlar verirdilər? Bəyli yağalıq. Bəli, bəyli yağalıq. Nasper, kameranı bağla. İnternetin çox zayıfdır. Bəylik, ağalıq deyilən torpaqları payladılar. Özdə dövlət idarəsinə keçən torpaqlar hesabına, ha, yəni dövlət torpaqları hesabına. Əhalində siyahı almasını da unutmuruq. Bayaqlarda təkrar elədik bunları. Bəs yaxşı, aqrar məsələdə köklü dəyişikliklər etdilər Osmanlı. Köklü dəyişikliklər. Ölçü çəki pul vahidləri kimi hansı pul vahidlərindən ölçü çəki sistemlərindən istifadə olunurdu? Həm Səfəvi ilə, həm də Osmanlı. Doğrudur. Biz Osmanlı topladığı vergilər haqqında hardan məlumat əldə edirik? Onların vergi dəftərlərindən. Bəli, düzdür. Vergi dəftərləri haqqında bizə deyir. Bir də biz burada müqayisəyə sözünü öyrəndik. Görəm, müqayisəyə nə deməkdir? Kiməsə verilən vergi hüququ. Hə. Yaddan saxlayaq nəyi? Oradan vergi toplamaq üçün iltizam, bir vərəq. Biz ərəblərin dövründə bu cür icazə kağızı necə az da adlandırmışdıq, vergi toplamaq üçün icazə kağızı? Bax, uşaqlar bildi, biraz siz yadına sal. De görün, Vəfə. Mən qəbalə edərəblərdir. Doğrudur. Uşaqlar, müqayisənin yanından Aysel, bilmədinsə tez qəbaləni yaz. Qəbalə kağızı, yəni icazə kağızıydı. Osmanlı, Ruslar, Azərbaycanı ələhvər eləyib, işğal elədilər, hərəsi bir tərəfdə bölüşdürdülər. İndi mənə kim deyəcək Aysun? Ruslara və Osmanlıya qarşı üsyanlar nə zaman, hansı ərazilərdə başladı Aysun? 1724-cü ildə birinci üsyan oldu. Burada ki, ilk dəfə qadın başçılığı eləyirdi, Fatma xan başçılığı eləyirdi. Ruslar, Ruslara qarşı qalxmışdı. Yaxşı, bu Salyanda, deyək ki, Salyan hakimin dul qadını. Muğanda, Ruslara qarşı. Bəs Osmanlıya qarşı harada üsyan başlamışdı? Osmanlıya Qarabağda olmuşdu. O da 1727-ci ildir. Düzdür. Qadınların üsyanı mənə kim deyəcək? Cənub Azərbaycanda qadınlardan ibarət üsyan nə zaman başlamışdı? Zeynəb Paşa'nın içiydi. Bəli, düzdür. Zeynəb Paşa üsyanıydı. İli yadımızdadır mı? Zeynəb Paşa. Deyim mi? Denazəni. 1898. Doğrudur. Şimali Azərbaycanda, Bakıda da qadınların qiyamı vardı. Bu neçənci il idi? O, 1907 idi neçə il. Birinci Dünya Müharibəsi deyim, yadına düşsün. Hə, 1914-18-ci ildədir, onu bilirəm. Birinci Dünya Müharibəsi o dövrdə başlayıbdır, yəqin ki o dövr olar. 16-cı. Bax, onu bilmədiyisə tez aşağıdan qeyd edək. Fatimə xanımın yanından yazın. 1898-ci ildə Zeynəb Paşa, 1916-cı ildə isə Bakıda qadınların qiyamı. Bunlar yaxşı. Zəhmət olmasa bir də deyək. 1898 Zeynəb Paşa. Təbrizdə. 1916 Bakı. Mənim bir şey soruşum. Buyur Aysun, soruş. Zeynəb Paşa qızı sənə niyə paşa deyildi? Hər dənə gün mənə suallar verir sənə şoxlar. Zeynəb Paşa. Paşa sadəcə kişilərə deyilmir ki, onun yəqin ki, o hərbi rütbəsinə görə və yaxud da ki, göstərdiyi cəsarətlə qəhrəmanlığa görə. Aslan erkəyə dişisi olmaz. Keçək Azərbaycan ərazisinin azad olmasına. Və görüm Aysel. Məlim, Bakıda olan üsyanı neçənci ildə deyiz? 1916 dedim.
6 yaşında fakir sual yadıma düştü. 37 yaz geçecek. Paragraf 37. Azerbaycan torpaqlarının azad edilməsi. Hə, Azərbaycan böyük bir qismi ya Osmanlı, ya Ruslar işğal edibdim. İndi nə eləmək lazımdır? Səfəvi torpaqlarını azad etmək lazımdır. Açısından sonra Nasbərlə davam edəcək. Hə, Fuad? Mən versin sualı. Verim, verim. Sıralamada sən bundan sorsan. Nə edeyim? Yaxşı, Fuad, de görüm. Azərbaycan torpaqlarını azad edibdim. Tək siz sual üstündə dalaşın. Fuadla başlayaq bu mövzudan. Fuadın deyilə suallar verək ki. Azərbaycan torpaqlarının azad edilməsində bilirsiniz ki, xüsusi canfəşanlıq göstərən Nadir xan olmuşdursa. Fuad, Nadir xan nə zaman orduya komandan təyin olunur? 1726. Biz keçmiş deyək, Afşinin də Ərəb ordusuna komandan təyin olması. O neçənci il idi? 835. Əla, düzdür, 835-ci ilə. Əfşarlar, biz Əfşarlarla bağlı bir məlumat da keçmiş deyək, Nadir Xanaxı Əfşara tayfasından idi. Əfşarları Xorasan sərhədinə köçürüb, özbəklərlə mübarizəyə sövq edən, yəni özbəklərin qarşısında dursun deyə. Abbas idi məlim. Bəli, düzdür, Şah Abbas idi, doğrudur, birinci Abbas. Birinci Abbas həm də Qacarlar da köçürmüşdü, ha, xanlıqlar mövzunun içərisində, yəni Qacar mövzunun içərisində keçmişik. Əfqanlardan başqa kimi deyək buradan? Nadirin ilk qələbə xəbəri hardan gəldi? Nədir? Nadirin ilk qələbə xəbəri hardan gəldi? Əfqanları məğlub edir, İsfahanı, Xorasanı tutur, daha doğrusu işğaldan əzir, Əfqanları məğlub edib Heratı tutur. Buna görə də xalqın arasında nüfuzu artır. Düzdür. Hə, xalqın arasında nüfuzu artdı. 1730-cu ildə hansı ərazidəki üsyanı yatırmaq üçün paytaxtdan, mərkəzdən uzaqlaşır? Xorasanda məlumusiyan baş verir. Bundan istifadə edib kim öz əvvəlki nüfuzunu geri qaytarmaq istəyir və yaxud da ki? İkinci təmasi məlum 1731-ci ildə Osmanlıların müharibəyə başlayır. Döyüşün adı? Həmədan döyüş. Həmədan. Nasıl bəri? Biz keçmişik Həmədan döyüşləri. Görün bunlar yadındadır mı? Yəni, Həmədan döyüşü birincisi 830-cu ildə baş vermişdi, birinci Həmədan döyüşü. Sonra 833-də ikinci Həmədan döyüşü baş vermişdi. Deyim də nə tutur, hani, birinci Həmədan döyüşündə 830-da birdi, 833-də ikinci idi. 1190-cı ildə Həmədan döyüşü biriydi. Başqa, bir də burada Həmədan döyüşü var da, 1731-ci ildə. Ay, o kitabı sağ olsun. Nə qəşəng bunları işarə edib, hamısını yazıb. Mənim bir də Navəhənd və Həmədan. Mənim bir də Navəhənd və Həmədan var. O da 643. Qəşəng, hə. Bax, buna deyərəm. 1992-ci də var idi. Xarəzmşah Təkeş. Düzdür, qəşəng. 1997-ci ildə demişdik Xarəzmşah Təkeş. Özü də kim tərəfindən məğlubiyyətə uğradılmışdı 97-də? Əbubəkir tərəfindən. Hakimiyyətdə düzdür. Bunlar Həmədan döyüşləridir. Nasper, 1731-ci il Həmədan döyüşü kimlər arasında baş verdi? Burada Nadir Şahla ikinci təhmas. Bir dəqiqə, nə deyirəm? Burada Osmanlı ilə Nadir Şah, Osmanlı ilə ikinci təhmas. Hələ Şah olmayıb. Nadir, hələ ümumiyyətlə Nadir iştirak eləmir həmin döyüşdə. İkinci təhmasib Osmanlı arasında baş vermişdi. Hansı döyüş? Bəli, ikinci təhmasib öz nüfuzunu artırmaq üçün idi. Çünki burada Nadir Şah Xorasana getmişdi. Şah demə. Şah deyən başını kəsirlər hələ ki. Hələ ki şah demirik. Nadir xan. Nadir getmişdi Xorasanda isyan yatırmağa. Bu da əsasən burada dövlətdə, yəni öz nüfuzunu gücləndirmək üçün Osmanlıcana yürüş edir. 1731-ci ildə də bu yürüşdə, lakin bu istədiyi nəticəni əldə edə bilməmişdi də. İrəvanda bir də Həmədanda döyüş baş verir. Və bu döyüşdə ağır məğlubiyyətə uğradılır. Buradakı əsasən deyim də, Nadirin əvvəllər qazandığı əraziləri indi bu itirmişdi də burada. Hə, deməli Nadir, onu da yadımıza salaq görək. Nadir nə zaman, bax o Kirmanşahdı, Həmədandı, Təbrizlərdə bildi, bunlar neçənci ildə geri qaytardı? Bəli, 1730-cu ilə. Bir də kitablarımızda Maraxanın geri qaytarılması var, Anar Səhvdə qeyd olunmuş, sinif kitablarında qeyd olunub, bunu da yadımıza saxlayın. Ərdəbil də azad etdi, sonra Həmədan döyüşündə dedik buradan, başqa nələrimiz qaldı. Nə zaman müqavilə imzalanır ikinci Təhmasib və Osmanlı arasında? 1732-ci ildə Kirmanşah müqaviləsi imzalanmışdı. Burada da Arasızay Səhhət rolunu oynamışdı. Lakin Rəşt müqaviləsi 1732-ci il yanvarın 21-də, Rəşt müqaviləsində isə Kürçayə Səhhət rolunu oynamışdı.
Düzdür. Keçək Vəfa ilə. Vəfa, Araz çay sərhəd rolunu oynadığı digər bir müqavilə? Araz çay mənim gəncə müqaviləsi var idi. Araz çayı, Şimali Azərbaycan, Cənubi Azərbaycan bu müqavilədən sonra kisəyə bölünür. İstanbul müqaviləsi. Arazı ayırdılar, kül ilə, dil ilə doyurdular. Mən yardan ayrılmazdım, zor ilə ayırdılar. De görüm Nazəni. 1828 Türkmənçay. Bəli. Türkmənçay və 1732-ci il Kirmənşah oxşardı ki, Araz çayı hər ikisində sərhəd rolunu oynayıbdı. Bir daha Vəfa, yadımıza salaq görək. Bax, burada adını çəkdiyimiz bu Kirmənşah müqaviləsi var ha. Müqavilənin şərtlərinə görə hansı ərazi Səfəvilərə verildi? Səfəvilər müəllim. Bəli. Bayaqçı saydığımız Həmədan idi, Kirmənşah bir Təbriz. Bunlar Səfəvilər verildi. Ərdəbil də deyirik ha. Qalmış. Əslində bu əraziləri Osmanlı tutmuşdu. Yəni, belə deyim, ilk əvvəlcə Osmanlı əlində idi, Nadir xan bunları azad elədi 1730-cu ildə, amma 31-ci ildə 2-ci təhmasi itirdi, yəni Osmanlı yenidən təzdən bu əraziləri işğal elədi. 32-ci ildə Osmanlı geri qaytardı təhmasibə. Niyə? Təhmasib yalvar yaxar elədi ki, sən Allah bu əraziləri geri qaytar, Nadir bu əraziləri səndən almışdı, mən böyük bir səhvlik elədim, bu əraziləri itirdim. Sanki yəni belə hadisələr bu cür davam edib də. Onlar da məcbur geri qaytarırlar təhmasibi susturmaq üçün. Amma əvəzində böyük Azərbaycan böyük bir qismini işğal eləmiş olurlar. Cənubi Qafqaz, Araz çayından şimaldakı torpaqlara Osmanlı ilə keçirib ha. Bir də orada Azərbaycanla yanaşıb başqa hansı şəhərdə verildi Osmanlıya? Azərbaycanla yanaşıb. Tiflis və Dağıstan. Ermənilərin ərazisi məndir. Tiflis, ermənilər hələ ki burada yoxdur. Erməni deyilən bir şey yoxdur buralarda. Tiflislə Dağıstan Osmanlıya verildi. Bəli. Bu müqavilənin şərtlərinə görə bax yadda saxlayırıq ha. Şimaldakı torpaqlarımız bir də Tiflis Dağıstan verildi. Amma cənubdakı torpaqları da verdilər 2-ci təhmasibə. Bəs yaxşı, 2-ci təhmasibin bağladığı müqavilə kim tərəfindən tanınmır? Deməli o müəllim Nadir xan tərəfindən bəyan. Nadir bağladığı özü hansı müqavilə tanınmır? Nadir bağladığı da bir müqavilə tanınmamışdı. 1735 Gəncə müqaviləsi. Yox. De görüm Fuad. Bağdat müqaviləsi var. Bəli, düzdür. Hamının əvəzində o qədər danışsan ki, ay Fuad. Daha axırda da sual verəndə də fikirləşirəm ki, yəqin bu cavab verib, suallara cavab verib. Bəli, 1733 Bağdat. Onu da Osmanlı sultanı tanımır, Osmanlı hökmdarı tanımır. Əslində Əhməd hakimi var idi, Əhməd tanıyır onu, amma Osmanlı sultanı tanımır. Bəli. Görən onu desəm tanıyır, yadınıza qalacaqmı, yadınıza düşəcəkmi Osmanlıdır. Patron Xəlil Tüsyandan sonra hakimiyyətə gəlmiş hökmdar idi ki, məhz tanımamışdı. De görün mazəni. Patron Xəlil hə, sizə düşmür. 1730-cu ildə idi. Əhməd deyildi. Patron Xəlil. Nəsə ki, bir söz deyəndə çox uzanır. Keçdik. Buradan nələrə? Kirmanşah müqaviləsini dedik. İndi Nazərin bizə deyəcəkdir. Nazərin Kirmanşahdan sonra bir də Rəşid müqaviləsi imzalanıb. Gəl Rəşidin şərtlərinə baxaq. Rəşidin şərtlərinə görə bundan qabaqda olduğu kimi ruslara burada gömrük ticarət hüququ verilmişdi. Kürdən cənubdakı Xəzəryanı bölgələrin əsas tələbi idi ki, bunlar Səfəvilərə qaytarılsın. Bir də ki, Səfəvi dövləti Rusiyanın tələbinə uyğun olaraq Osmanlıları Xəzəryanı bölgələrə buraxmamalı idi. Düzdür. Səfəvilər nəyə söz verdilər? Xəzəryanı bölgələri Osmanlı buraxmamağı, bir də həmişəki kimi olduğu kimi ruslar bura gəlib ticarət edə bilərdilər. Yox, buradan da Hindistana gedə bilərdilər. Öz öhdəsindən götürdü. Əbədi dost olacağını. Bəli. Səfəvilər əbədi dost olacağını öz öhdəsindən götürmüşdü. Səfəvilər başqa hansı dövlətlə əbədi dostluq müqaviləsi imzalamışdı? 1621-ci ildə ingilislərlə, 22-də də Hörmüz Portuqallardan azad olunmuşdur. Özə keçən də sual vermişdim. Görən bu müqaviləni imzalayan ingilislərdə hansı sülalə, hansı hökmdar idi? Stuartlar idi, nə idi? Stuartlardan hamınız WhatsApp-da yazıb göndərmişdiniz. De görüm Aysel. Yakov. Bəli, birinci Yakov, doğrudur. Birinci Yakovun dövrü. Rəşid müqaviləsini yadda saxladıq. Deməli, burada artıq Kürdən şimaldakı torpaqlar ruslarda, cənubdakı torpaqlar isə Səfəvilərdə verildi. Səfəvilərə verilmişdi. İndi keçək bizə nəyə? Bəs yaxşı, Fatih deyə bilərsəmi? Hansı müqavilə, daha doğrusu, hansı hökmdar
Nadir Han tərəfindən hakimiyyətdən salınmışdı? İkinci təmasib. Əfqanlar tərəfindən hakimiyyətdən salınan hökmdar? Bir dəqiqə. Sultan Hüseyin. Düzdü. Atabala nəsə bunların hakimiyyətlə bağlı bəxtləri kəsmir də. Atasını, yəni birisi də ikinci təhmasib Hüseynin oğludur. Hüseynlə ikinci təhmasib kimlərsə tərəfindən hakimiyyətdən salınıbdır. Bəs yaxşı, hə, bizə... Nə? Üçüncü Abbas hakimiyyətə gətirib 732-736 özündə üçüncü Abbasın Nabi və Bəkri elan edir. Bununla da elə bil ki, səhvələrdə hakimiyyəti öz əlinə alır. Düzdür. Naib Üstəltənə. Biz demişdik ki, vəkil və ya Naib Üstəltənə. Hökümdarın adından dünyəvi və mülki işləri, dini işləri apara bilər, danışa bilər. Doğrudur. Gəl keçək görək. Nadir xan, bax biz nə zaman Kirmənşahı Həmədan azad elədi Osmanlıdan? İlk dəfə. Nadir xan. Bəli, Nadir ilk dəfə. İkinci dəfə? İkinci dəfə, bəli. Dəqiqə 1732-də. Bəli, düz, 32-ci ildə. Artıq Osmanlıda böyük Osmanlı işğal edilən əraziləri azad etməyə başlayır. Nə zaman Osmanlı son 10 ildə işğal edilən ərazilərdən çıxmaq haqqında müqavilə imzaladı? 1733-də mənim Bağdat sülhü. Düzdür. Hə, Bağdat sülhünü kim imzalamışdı? Əhməd mənim. Əhməd. Bu Bağdat hakimidir ha. Ona görə kim tanımır? Sultan tanımır onu. 1-ci Mahmud, Osmanlı hökmdarı 1-ci Mahmud tanımır. Bayaqlar dedim ki, Patron Xəlil Üsyan nəticəsində hakimiyyətə gələn hökmdar idi bu. Osmanlı Sultanı tanımadı ki, bunu Bağdat hakimi tanıyıb. Mən müqaviləni imzalayıb. Mən istə, tanımıram bu müqaviləni. Düzdür. Bəs yaxşı, bax, Osmanlı bu müqavilədə Bağdatla çıxmasa da hansı döyüşdən sonra Azərbaycanı tərk etməyə məcbur olur? Bir dəqiqə, Məli. 1735-dən Məli İravanda İç Məclisin şimal şərqində döyüş olur. Əla, qəşəng. Bax, bax, özün yaxşı olansan. Əvvəl niyə oxumuyubsan? Bunlar belə cavab verirsənsə, deməli o potensialın var. Hər zaman sən oxuyub cavab verə bilərdin dərsə. İnşallah ki, önümüzdə bir neçə ay var. Yaxşı oxuyub, yaxşı nəticə göstərə bilərsən. Bildik ki, 35-ci ildə Üç Məclisin döyüşündən sonra Osmanlı tərk elədi. Aysel, bəs ruslar hansı müqavilədən sonra Azərbaycanı tərk edib? Rəşdən sonra, yoxsa? Görən rəşd miydi? 35-ci il idi. Müqaviləni, ili mən deyəm, müqaviləni səndir. Hə, Gəncə müqaviləsi. Gəncə müqaviləsi. Gəncə müqaviləsinin şərtlərinə görə? Rus qoşunu bu Xəzəryanın vilayətləri təşkil etməli idi. Bir də, nə var idi? Nə var idi? Allah. Rus qoşunu və bir də ticarətlə bağlı ruslar... Ümumiyyətlə, bu sözü dərk edib də onlar. İqtisadi asılılıq, şəxsi asılılığa gətirib çıxarır. Hər zaman müqavilələrində ticarətlə bağlı mütləq şərt qoyurlar. Niyə? Dinç nüfuz edirlər. Ekspansiyonist siyasət yer edirlər çünki. Bəli, Rus tacirlərinə. Ona gəl baxaq görək. Rəşdlə, Gəncənin nə kimi oxşar cəhəti var? Rus tacirlərinə imtiyazlar verilməsi və bir də gömrüksüz ticarət eləmələri. Düzdür. Hə, mənə lazımdır ki, bax bu hansı Gəncə müqaviləsində hansı ərazilər Səfəviləri geri qaytarılırdı? Terek çayından cənubdakı Xəzəryan ərazilər. Düzdür. Terek. Görən Terek döyüşü nə zaman baş vermişdi? Bax, hamı bildi səndən başqa bir əsəyə cavab ver. De görün, Asbəri. Mənim 1395-ci ildə baş vermişdi. Bəli, 1395. Sonra biz demişdik ki, Aysel, hansı Səfəvi hökmdarının dövründə Rusların Terekdə Şimali Qafqazda qalalar tikdirməsi Ruslarla Səfəvilər arasında ilk münaqişəyə səbəb olmuşdu? Süleymanın dövründə. Ruslarla Süleyman dost olub. Süleyman. Şey neydi? İkinci... Abbas. Abbasın dövründə. Aysun, hansı sülh müqaviləsində Terekdən şimaldakı qalaların sökülməsinə Osmanlı qoşunu Azərbaycana keçib getməli və şah da buna icazə verməlidir deyə bir şərt var idi. 1735-ci də imzalanan Gəncə idi. Mənim qalan sökülməsi və Terek döyümü. Qalan, onda hansı müqavilənin şərti idi? Mənim Gəncə. Allahım, Aysun, Gəncə deməyək, bir yadımıza salaq görək.
Elə bil bu 1-ci Abbasın dövründə imzalanmışdı bu müqavilə. Hə, bunu deyirsiniz. İstanbul. Hə, hansı İstanbul? Adı digər adı. Sinan idi o bir adı. İkinci İstanbul'da bəs edir, Sərab. İkinci İstanbul. Sərab əvvələr dedi, indi ikinci İstanbul'da isək bəs edir bir dənə. Gəncə müqaviləsində dedi, hə, bir də mənə bir sizlə lazımdır. Osmanlı ilə Azərbaycanın başdayaq nöqtəsi. Görün, hansı şəhər idi, Aysun? Başdayaq. Hansı şəhər? De görüm, Aysin. Gəncə. Bəli, Gəncə. Onun xüsusi işarəli yadından çıxıbsa əgər. Baxıram, çıxıb elə. Deyir, Şamaxını azad elədikdən sonra, 2 ay sonra Nadir Gəncəni də azad edir. Çünki başlayaq nöqtəsi buraydı. Artıq Gəncə əllərindən çıxır, sonra da 3 məclis döyüşünə Azərbaycanı tərk edirdi. Aysun, Şamaxını niyə yandırdı Nadir? Şamaxını elə bir... Şamaxını 1734-də azad eləmişdi. Niyə Ama... yandırdı? Elə bir əhali ona qarşı çıxır da, Surxay xan əvvəlcə buradaydı, bunlar da Surxay xan tərəfində idilər. Ondan sonra Surxay xan, Surxay xan da Osmanlı kimi eləmişdi hakimiyyəti gəlməsinə. Ona görə də Surxay xan tərəfində olanda avtomatik olaraq Osmanlı tərəfində olurdular. Avtomatik olaraq. Qəşək. Aysun özünə məxsus cavablar var. Bəli, bu Şamaxı cəmaati getdi Osmanlı tərəfini saxladı. Ona görə də, yəni Şamaxlı heç vaxt Nadirlə barışmayıblar. Ona görə üsyan qaldırıblar dəfələrlə ha. Yadda saxlayaq. Şimal bölgəsində Nadirlə nəsə ulduzlu barışmır. Üsyan Nadir dövründə sual-cavab yerində görəcəyik ki, ən çox şimalda ona qarşı üsyanlar baş vermişdi. Hə, Aysel, nəsə sözün var? Buyur. Neçə idi? 1124-də də yəni boğurduydu. 1734-də də boğursalı. Nəsə ağlıma gəldi bu da. Boğurdu. 1924'de kim tərəfindən işğul olmuş? 4. David tərəfindən. Hə, beləliklə, Nadir gördük ki, Azərbaycanın həm Rusları da qova bildi, Osmanlı da qova bildi. Mənə kim deyər uşaqlar, biz Nadiri hansı Səfəvi hökmdarlıqla oxşar cəhət edə bilərik ki, hər ikisi qoşunları, Səfəvi sərhədlərini, yəni xarici yad illəri Azərbaycandan qovub, Səfəvi sərhədlərini yenidən bərpa eləyib. Kim? Aysun? Birinci Abbas. Bəli, birinci Abbas, doğrudur. Sonra bir də uşaqlar, bax, Azərbaycan torpaqlarının azad edilməsini müasir dövrümüzdə İlham Əliyevlə doxşar cəhət edirlər bəzi testlərdə ki, məhz İlham Əliyevdə Nadir Xan, birinci Abbas kimi yadilli işğalçılar Azərbaycanı qovmağı bacarmışdı. Ola bir şey deyim. De. Yəni, bu, Şah birinci Abbas, Nadir Şahəvşərdən başqa, bunlar kim eləmiklər? Biraz belə deyək də, Səfəvi sərhədlərini bərpa eləyənlər bəli, Nadir Xan, Şah deməyək. Nadir Xan, Şah 1-ci Abbasın dövründə. Eldənizi də misal göstərə bilərik. Niyə Şəmsəddin Eldəniz gürcülərlə mübarizə aparıb Azərbaycan sərhədlərini bərpa eləmişdi? Şah sonra Şirvanşah 1-ci İbrahim Dərbəndini də deyək 1406-cı ildə 2 ay müddətində də olsa. Qara Yusif də deyə bilərik, Azərbaycanda Temurləri bütövlükdə qova bildi, Azərbaycan yeni bir dövlətin əsasını qoydu. Sadəcə belə Şah 1-ci Abbasla Nadir nəyə görə oxşar cəhət edirlər? Hər ikisi dövlət var, əvvəlki qüdrətini bərpa ediblər. Dövlətin sərhədlərinə hücuma keçib, onun ərazilərinə daxil olmuş yadeli işğalçıları ölkə ərazisindən qovublar. Qara Yusif bu ərazilərdən Teymurləri qovdu, yeni bir dövlətin əsasını qoydu. Hə, Aysel, buyur, nəsə sualın var deyəsən. Bəyim Nadir xan Şamaxlılardan intiqam almaq üçün yandırmışdı da Şamaxını. Niyə intiqam alır? Şamaxı cəmaat Osmanlı tərəfini tuturdu. Nadirə boyun əymirdi. Ona görə intiqam almaq üçün Nadir Şamaxını yandırdı, əhalisini Naxçıvana köçürdü. Bəli, ondan sonra əhalisinin özünü yandıra bilməzdi ki, yəni ən əsas intiqam da olmazdı ki, özünü yandırsın. Nəyi yandırsın? Əhalini? Əhalinin özünü yandırsın, bəli. Ay Allah. Səncə bu bir eyni qandan. Bir də özdən bir köçürdür. Eyni qandan, eyni soydan olan bir insan necə öz millətini yandırsın ki, nədir sən Osmanlıya boyun əyirsən deyə. Darmadağın etdi şəhəri. Uşaqlar, hər dənə sözlər deyirsiniz. Ağılsız adım olur.
Ağılsız adım sonraki üsyanlara baxanda görürük ki, həqiqətən ağılsızıymış. Aysel, sən Nadir xan yerini olsaydın, yandırardın əhalini. Dil edirik. Allahım, ermənilər bunu biz edib, ay Aysel. Biz az qalsın. Yəni, gör, içimizdə ermənilərə qarşı necə böyük bir nifrət var ki, onlar bizə qarşı dəfələrlə soyqırım elan edib, insanları diri-diri yandırıbdır. Yəni, yəni, o qədər nifrət eləyəsən ki, o qədər böyük bir içində düşmənçilik hissi olar ki, bu addım atasən. De görüm, Fuad, sən də sual ver, keçək. Ümid edirəm, daha ağlı bir sual verərsən. Nadir xanlarım, Əfşarlar dövlətini yaratmış deyil. Bəli, Əfşarlar dövlətini yaradır. Vahid dövlət sayılır, yoxsa yox? Əfşarlar dövlətim. Nə mənada vahid dövlət deyirsən? Əfşarlar dövləti cəmi bir ömürlük imperiya adlandırılır. 1736-cı ilə 1747-ci ilə qədər mövcud olub bu dövlət. Bu dövlət niyə sonradan davam etmədi? Çünki əhali Nadirə qarşı çox, Nadir əhaliyə qarşı çox qəddar bir siyasət yeridir. Ona görə heç kəs Nadirin hakimiyyətdə olmasını, Nadir o əfşarlar sülaləsinin hakimiyyətdə olmasını istəmirdi. Üstəlik də ki, biz deyəcəyik, Nadir Şahın yaratmış olduğu dövlətdə iqtisadi əlaqələr sıx deyildi, üsyanlar tez-tez baş verirdi, hakimiyyətdən narazı idi, müharibələrin olması, geniş şəkildə işğalçı müharibələrin olması dövlətin möhkəmlənməsinə qarşı əhalinin həm də vergilər dəfələrlə artırılır, vergilər artırılır, gələn gəlir, orduya xərclənirdi, müharibələrə xərclənirdi. Bax, bu kimi səbəblərdən dolayı Əfşarlar İmperiyası uzun müddət davam etmədi. Mərkəzləşmiş dövlət sayılır, yoxsa yox? Hə, mərkəzləşmiş dövlət demək istəyirsən. Mərkəzləşmiş dövlətlərdən sayılırmı? Bütün Azərbaycanı vahid şəkildə birləşdirdi, özünə tabi elədi. Deyə bilərik, mərkəzləşmiş dövlət sayılır. Çünki bütün feodalların, ona qarşı başqaldıran hər kəsin əzmini qırmışdı. Özünə tabi etmişdi. Vahid bir mərkəzdən idarə olunurdu. Amma uzun çəkmədi. Kimdən başlayaq? Vəfadan başlayaq. Vəfa. Bax, 1736-1796-cı illər ərzində, 1736-96-cı illər ərzində Muğalda özlərini hökmdar elan etmiş şəxslər? Birinci mən Nadir Şah özü, 1736-cı ildə. Düzdün. İkincisi? Muğalda. Kim deyər? De görüm Nazəni. Muğalda su qovşan adlı yerdə sordusuz, mənim mən. Bəli. Fərdik, yəni Muğanda özünü hökmdar elan etmiş digər. 96-cı ildə dedim, ta ilin dedim, yadınıza düşmədi. Hə, Qacar idi. Bəli, Qacar, doğrudur. Sonra, birdən də belə bir sual versəm. Baxın, uşaqlar, 1206-10-10 qurultayı, 1370 Səmərqənd qurultayı, sonra 1736-cı il Muğan qurultayı. Bu üçünü birləşdirən cəhət. Açıq Muğan qurultayı. Qoy görüm, Nasbəri, buyur deyək. Nasbəri. Hə, deyirəm. Yəni, hər üçün birləşdirən cəhətlər, yəni, ilk öncə birinci qorultay keçirilir, daha sonra da dövlət yaranır da. Bəli. Mən bir də ki, bir də nəsə var idi, Qızıl Ordu dövlətində qorultay var idi, 1235-ci ildə idi. O başqa, Qara Qorum qorultayı, Qızıl Ordu yox, Monqollarda. Onu başqa xüsusiyyətlə oxşar cəhət eləmişdik, deyərəm indi onda. Gəlin bir daha xatırlayaq. 1206-cı ildə. Onun qurultayında hansı dövlət yarandı uşaqlar? Moğol dövləti. Moğol dövləti. 1370-ci ildə Səmərqənd qurultayından sonra əmir elan olunan kim oldu? Dövlətin əsası qoydu. Teymur idi. Teymurlar dövləti. 1736-cı ildə də bildik. Nadir Şah, Şah elan olunur Nadir Xan. Şah elan oldu, yeni bir əfşar dövlətin əsası qoyuldu. Hə, 1235 idi. Bax, biz onun nəyə oxşar cəhət edirdik, Nasbərim? Deyirdik ki, 1040 Mərv qurultayı. 1235 Qara Qorum qurultayı, 1500-cü ildə Ərzincan müşavirəsi, Ərzincan. Hər üçündə bunlardan sonra yeni yollar açılmışdı, da məlim, yeni yerlərə yürüş etmək üçün. Yeni hücum hədəfləri müəyyənləşdirilmişdi. Düzdür. Keçək Nazənə. Nazənin bizə deyəcək, Vəfaya sual verdikmi? Vəfaya bir dənə sual verdik, qoy bir dənə Vəfaya suallarımı verim. Vəfa, Muğan qurultayında Nadirin şah elan olmasına qarşı çıxanlar? Deməli, müəllim, biri Ziyadoğullar idi, bir də ki, şey, neydi, üç dənə tayfad var idi, müəllim, onlar Qarabağın, Cavanşir, 32 Kəbirli və s. tayfaları. Hə, onlar. Bunlar Nadirin hakimiyyəti. Sonra onları cəzalandırır. Cəzalandırıb neyi nədir? Onları, müəllim, Gürcə hökmdarı Nadir xandan asılı idi, onun hakimlə verir, daha doğrusu onun tabiəmlə verir. Hansı əraziləri? Sonra bu da necə, müəllim? Hansı əraziləri?
Hansı? Qaçdırdım. Qazaqla borçanlı verir. Bəli, Qazaq borçalı Şəmşəddin. Hə, bunu verdi gürcülərin idarəsinə. Sonra bir də Qarabağ bəyləri bəyini cəzalandırmaq üçün məlik yüklərindən bağlı hansı qərar verdi? Onlar da mənim öz tabelindən çıxarır. Yo, sürgün edir, ondan xoşsanı sürgün edir. Qarabağ bəyləri, yo, yo, məliklikləri. Aysun deyil. Mənim məlikləşərəmiş uğraçı öz şahlarının darəsini verir ki onlara. Hə, məliklikləri, yəni birbaşa özünə tabi edir. Məliklikləri birbaşa şaha tabi elədi. Qazaq borçalını da verdi gürcülərə. Vəfa, Araqvini nə zaman gürcülərə vermişdi? Nə məlim? Araqvi vilayətində. İkinci Sam Mirzə Hüseyanın zamanı. Niyə? İkinci Sam Mirzə qaçıb gedir gürcülərə. Gürcü hökmdarı da Teymuraz başını kəsib Xonçada göndərir ki, Nadirə bax, buyur. Hüseyankarın başını kəsib göndərmişəm sənə. Onu da xoşuna gəlir bu hərəkət. Araqvi vilayətini verir. Nazərim, uşaqlar, ümumi sual verin. Bəlkə yadınızda qala. Bax, elə Nadirin hakimiyyətini dəstəkləyən, Nadirin hakimiyyətinə qarşı çıxmayıb da onu, belə deyim, alqışlayan kim olmuşdu bu Suqovşan qurultayında? Xanlıqlar dövründə keçmişik biz onu. Nadir də bu ərazilərin daxili müstəqilini saxlamışdı. Mən dərlilər idi. Hacı Çələbi ola bilər. Hacı Çələbi üsyan qaldırıb daxili müstəqili elan edib. Xeyr uşaqlar, Cəmaləddin Qaraxan. Harada keçmişdik Lənkəran xalqında? Artıq başım güp-güp-güp eləyir. Nazən, deyə bilərsən mi sən mənə burdan nələri, nələr qaldı? Qazaq borçalını dedik, məlikikləri dedik. Mərkəzləşmiş dövlət yaratmaq üçün həyata keçirdiyi islahatlar. Birinci baş vəzir Sədrəcəm vəzifəsini ləğv eləyir. Bəylərbəylik yaradır. Bu Şah Abbasının oxşar cəhətidir. Paytaxtı Məşhəd şəhəri elan eləyir. Bəylərbəyliyin də 3 dənə mərkəzi olur. Məşhəd, Təbriz, bir də Şiraz. Bəylərbəylik. Hə, indi Fuad, başa düşdüyü bu mərkəzləşmiş dövlət idi. Niyə? Vahid mərkəzdən idarə edirdi. Hətta gör, o qədər insanlara qarşı şübhənə yanaşırdı ki, hakim təyin elədiklərinin yanına bir də xüsusi naib göndərirdi, xüsusi adamlar göndərirdi ki, yoxuyum görüm, dəqiqmi mənə tabi idi, üsyan qaldırmayacaq mı? Hər hansıda bir özbaşınalıq eləmir ki. Nazərin, bir də ləğv etdiyi vəzifələr? Baş vəzir Sədrəzim. Düz, vəzifələri ləğv etdim. Demişdik ki, Azərbaycan ərazisini vahid bir bəylərbəylikdə birləşdirir ki, bu bəylərbəyliyin mərkəzi Məşhəd şəhəri olmuşdu. Məşhəd, Təbriz, Şiraz. Təbriz. Azərbaycanın vahid bir bəylərbəylikdə birləşdirən başqa bir hökmdar hansını keçmişik? 1593 Şah Abbas. Doğru. Mərkəzi Ərdəbil idi. Qaracadağ, Zəncan, Xalxal bölgələr daxil idi. Bir də Lənkəran. Lənkəran, düzdür. Fuadla davam edək görək. Fuad, hə, Azərbaycanın bələrbəlikdə birləşdirir də bura kim hakim təyin elədi? İbrahim xanım. İbrahim, bu İbrahim harada öldürülür? Harada öldürülür? Üsyanda öldürülür, 1738-ci ildə. Bəli, cərdə, şimal bölgəsində üsyan baş verdi, ha. Bax, o zaman öldürülmüşdü. Sonra keçək, vergi sahəsində nizam-intizam yaratmaq üçün nə işlər gördü Nadir? Nizam İslam yarattı. Burada məlim, vəqf əmlakını müsadirə elədi. Bunun, yox, bax, nə dedim? Vergi dedim. Gəl vergi ilə bağlı deyək. Nizam İslam yarattı. Sonra neyə? Nizam İslam yaratmaq üçün iki vəzifə bölgüsü apardı. Vergi yığılmasına iltizama verdi. Vəzifə bölgüsü vergi yığılmasına iltizama verdi. Bir də kimlərin kimlərin torpaqlarını müsadirə etdi? Bəli, düzdür. Ruhanilərin torpaqlarını müsadirə etdi. Vəqf torpaqlarını müsadirə elədi. Beləliklə, dövlət torpaq fondunu artırmaq üçün, hətta bəzi fiyadalların da torpağını mənimsəyir. Bax, bu da sizə lazımdır. Hə, Əladir Hilçi ilə oxşar cəhətdir. Siz hələ ki, köhnə kitablar əsasında imtihan verəcəksiniz. Maaşı elə bil ki, torpaq şəklində deyil, pul şəklində bəxş eləməyə başladı. Bu da kimlə oxşardı yenə? Əladin Hilçi ilə. Bəli, düzdür. Dehli dövlətində. Əladin Hilçi ilə oxşar cəhətdir. Keçək bir də nələrimiz qaldı. Nadir Şahın daxili siyasətində kim nəticəsi oldu? Daxili siyasəti? Bəli. Hər şeyə vergi qoydu, hər şeyə. İnsanlar az qalan nəfəs ala, can vergisi ödədi onun üçün. Vergilər artırıldı mı?
Bəli. Sonra bir də uşaqlar 1737-ci ildə sadə insanları, yəni rəyyəti orduya çağırdı. Bax bu da kənddə vəziyyəti gərginləşdirdi. Axı rəyyət orduya getmirdi axı. Rəyyət torpaqda işləyirdi. Bu dəfə orduya getdi, işləməyə adam qalmadı. Deməli yenə də təsərrüfat zəiflədi. Ordunun əsas hissəsini rəyyət təşkil edirdi, az bir hissəsi süvari qoşun idi. Düzdür. Aysel ilə davam edək görək. Aysel, sən bizdə nə deyəcəksən? Mənim ordunun əsas hissəsini süvari qoşun təşkil edirdi. Yox, rəyyət nə demək istəyirdi? Orduya rəyyət çağrıldı. Və beləliklə də qoşun artıq rəyyətdən təşkil olunurdu. Əvvəl elatlardan təşkil olunurdu, indi rəyyətdən təşkil olmağa başladı. Bunu demək istəyirdi. Aysel, deyə bilərsənmi sən bizə nəyi? Qoşun möhkəmləndi artıq. Yaxşı, bu qoşun möhkəmləndisə, qoşuna bizə bir də lazımdır odlu silah. Odlu silahla necə adlanırdı? Aysel, sualım sənədir. Sən burada artilleriya adlanırdı. Artilleriyanın digər adı. Zəmbürək. Uşaqlar, zəmbürəklər nədir? Dəvənin üstünə qoyulmuş toplardır. Bu cür zəmbürəklər adlandırılırdı. Karnal döyüşü sizdə varmı? Yox. Karnal döyüşündə həmin o topları götürürlər, dəvələrin üstünə od qalıyıb, təndir qalıyıb qoyurlar. Yəni od qalıyıb qoyurlar. Beləliklə də fillərin, oğlun fillərdən ibarət olan döyüş ordusunun darmadağını indir həmin. Fillər artıq çaxnışma düşür onlar arasında. Nəticədə karnal döyüşündə qalib gəlmişdi nadir. Artilleriyanı zəmbürəng dedik, rəyyət qulluğa çağırılmasını dedik. Başqa nələrimiz qaldı? Ordu silah əldə etmək üçün və yaxud da ki, donanma yaratmaq üçün hansı dövlətlərdə danışığa başladı nadir? Aysel, eşidirsən? Sual veririz, müəllim. Bəli. Donanma yaratmaq üçün hansı dövlətlərlə danışıq aparmışdı nadir? Səsiniz qırıq-qırıq gəlir, müəllim. Uşaqlar, burdan sonrasını gələn də sual cavab eləsəm olarmı? Bəli. Artıq elə demək olar ki. Həm başımı çox ağrıdı, üstündə sağlıq. 2 saatda artıq sual cavab edirik. Burdan belə az bir şey qaldı. Evet.